Bəli, bir daha xoş gördük əziz və hörmətli vətənlərimiz. Texniki müşkül üçün bağışlayın. Yenə də birlikdəyik. Sayın Salih bəy Kamrani və Sayın Salih bəy Yıldırımla bugün Azərbaycanın azadlıq yolunda gedən mübahisələrimiz devam edir. Sayın Salih Yıldırım, sizin səssiz gəlmirdi, görürdüm danışırdınız, amma yaxşı qoymadıq öz-özünüzə bir az suxanran eləyəsiniz, çıxış eləyəsiniz. Amma indi isə eşidə bilərik məncə, bir imtihan eləyək yenə də. Sizden eşidək. Sayın Salih Bey, buyurun. Bəli, çox təşəkkür edirəm. Buyurun. Sayın Obalı Bey, umarım ki, indi səsim vardır. Yaxşıdır, təşəkkür edirik. Bəli, mən salamlayıram və sizi Günəz TV əməkdaşlarını, Günəz TV-ni izləyən bütün soydaşlarımızı, şəhid ailələrini və eləcə də zindanlarımızın, milli faallarımızın, əzizlərimizin hamısını salamlayıb, saygılarımı sunaraq bu gözəl söhbətə qatılmaqdan da qurur duyuram. Sayın Salih bəy Kamranını da salamlayıram. Çox gözəl açıqlamalar verdi. Mövzuya gəlincə, şəffaf danışmaq üçün ilk öncə biz özümüz şəffaflanmalıyıq. Yəni, düşüncədə şəffaflanmaq lazımdır. Bunlar ki, ya o teyf, ya hər hansı bir unvanla mübhəm, ibhamda danışırlar, pərdə arxasında danışırlar. Onlar nə buna görə ki, diplomatdırlar? Deyil. Onlar düşüncə olaraq şəffaflanmırlar. Yəni, nə istədiklərini özləri belə özlərində o inanca nail olmadıqları üçün nə istədiklərini bilmirlər. Və təbiətən onu da açıq deyə bilməyəcəklər. Əvvəl o inanca yetişmək lazımdır. Şəffaf düşüncəyə malik olmaq lazımdır. Və ondan sonradır ki, o düşüncəni əks etdirməkdə və ya müdafiə etdirməkdə, yaymaqda təbiidir ki, insan da sağa sola vurmadan, örtülü danışmadan həm sağı, həm solu, həm hakimiyyəti, həm milləti əldə saxlamaq amacı ilə deyil, sadəcə o hədəfinə uğraşmaq üçün, amacına çatmaq üçün, qurtuluşa çatmaq üçün lazımi olan açıq mesajları verməkdədir. İndi azadlığa gedən yol və ya azadlıq savaşında biz Acunə Azərbaycanın dərdləri nədir? Bizim əsas dərdimiz işqaldır. Yəni, işqal altında olan bir millət necə azad ola bilər? O danışılmalıdır. Bir millətin ki, milliyyəti danılmış, kimliyi tapdalanmış, əzilmişdi, o millət necə azad ola bilər? Bu danışılmalıdır. Dili yasaq olan bir millət və ya necə deyərlər, bir toplum, o toplumunu idarə edən sistemlə necə azad ola bilər? Yəni, bunları nəzərdə alacaq. Türkəm deyən, baxın, bir də millət, Türkəm deyə bilmədiyi üçün və ya Türkəm dediyi üçün işkəncə altına gedən, zindanlar, uzun-uzun zindanlar çəkən bir toplumun qurtuluşu necə ola bilər? İkinci və ya üçüncü vətəndaş sayılır. Yəni, bir toplumda ki, bir məmləkətdə ki, bir seri insanlar ikinci və ya üçüncü və ya dördüncü vətəndaş sayılırlar, bunun azadlığı necə tərif oluna bilər? Yəni, bu necə azadlığa çata bilər. Özündən özgələşdirilmiş və özgələşdirilməkdə olan bir millətin qurtuluşu nədə ola bilər? Biz bunlara cavab versək, beləncə bir toplumda azadlıq umması mümkün müdür, mümkün deyil midir? Onun demək, yolları nədir? Onu da təbiidir ki, tapa bilərik. Özcə əsgərinin tapdağı altında qalan bir millət necə azadlıqdan danışa bilər? Elə bir şey, məsələn, köləlik bir sistemində bir dənə kölə, onun taliyi, o orada kölədir. Heç bir o məmləkətdə nə qanun olursa, hüquq olursa, demək, bunlar heç birindən bərxordar deyil. Bu necə demokrasiyadan və ya azadlıqdan danışa bilər? Özcə dövlətinin, ya özcələrin dövlətçiliyinin koloni formada, kolonializm bir hakimiyyəti sisteminin, istimari bir hakimiyyətin altında yaşayan bir millətin qurtuluşu necə ola bilər? Onun dərdi nədir? Onun ilk dərdi, imediyyət dərdi, bilafasilə dərdi, o istimari dəf eləməkdir, işqalı dəf eləməkdir.
öz dilinde danışabilmeyen ve özce dilinde danışmağa məhkum olan, zorakılığıyla məhkum edilen, məcbur edilen bir insanın qurtuluşu, azadlığı ne olabilir? Azadlığa gedən yoldur mübahisələrində. Bunlar danışılmalıdır. Yəni ki, bizim maalesef bəziləri azadlığı da cilizləşdiriblər. Güya ki, məsələn, Azərbaycan Milli Hərəkatı azadlıq hərəkatı deyil. Azərbaycan Milli Hərəkatı ilk başta hər şeydən çox azadlıq hərəkatıdır. Bir millətin işğaldan qurtuluşu üçün, istimardan qurtuluşu üçün, ölkə tapdalarından qurtuluşu üçün və öz kimi yaşaması üçün bir mübarizədir. Ən böyük, ən müqəddəs, ən geniş demokratik bir hərəkətdir. Və amma baxırıq görürük ki, məsələ biz elinləri bunu çox sadələşdirib, çox yəni bu da istimarın kültürüdür. Onlarda da günah yoxdur. İstimar ya o kolonializmin kültürü bunları elə formalaşdırıbdır ki, özlərində bir türlü xoş sansorluq, öz sansorluq və eləcə də özlərini o sistemlə tətbiq eləmək. O sistemin çərçivəsində, sistemin kurallarının içində, yəni belə nəzərə alaq ki, bir dənə qeyri-qanuni dövləti qanuni kimin ondan yanaşmanı təklif edirlər. Çünki bu dövlət işğalçıdır. İşğalçı qanuni deyil ki, qeyri-qanunidir. Biz elə gəldik ki, bu işğalçının elə öz qanunlarını qəbul eləyək. Ancaq onlarda bir sərə tərmimlərə çalışaq. Məsələn, baxırıq ki, görürük ki, bir sərəsi çıxır, məsələn, bir kampaniya açır, bir imza toplamağa başlayır, bir müraciət edir ki, məsələn, zindanlər ki, tutmuşsunuz bunları, bunları qəşəng yerdə saxlayın, bunlara yaxşı yemək verin. Bunları məsələn hava alma haqlarını verin və ya məsələn bunlara mülaqat haqqı verin. Demirik ki, sən bunu niyə zindanə saxlamısan? Sən kimsən ki, sən burada neynisən ki, bunu zindan edəsən? Bunu deyə bilmir. Gəlir deyir ki, bax bu zindanlara yaxşı yemək vermirlər. Birinci məsələ budur ki, bu niyə zindanı olubdu? Bunu niyə zindana salmışsan sən? Əsas sən bu zindanı niyə qurmuşsan? Milləti ayaqlandırıb da gedib o zindanı dağıtmaqdansa deyir ki, dövlətdən ədalətli məhkəmə istəyir. Deyir ki, bunlara bu adil olsaydı sənin torpağını işğal eləməzdi ki. Adil olsaydı sənin dilin qadağan eləməzdi ki. Adil olsaydı türkəm demək üçün dırnaq çəkməzdi ki. Adil olsaydı demək sənin milliyyətini zorla dəyişdirib yerin, yurdun parçalayıb, mülkün parçalayıb, şəhərlərin adını dəyişdirməzdi. Uşaqların adının dəyişməsinə bu qədər demək ad qoymasına, türk ad qoymasına bu qədər həssasiyyət göstərməzdi ki. İndi bu sistemdən gəlir ki, ədalətli məhkəmə. Yəni ki, onlar tutulublar, haqqıdır tutulsunlar. İndi ki, tutmuşsunuz, qanunlara görə də ədalətli yanaşın. Bu sistemin də qanunu nə olar ədalətli yanaşında? Ona gələr verə 10 il zindan. Ya məsələn gələr verə 6 il zindan. Ya gələr səhər məhdurdan birə verə 8 il zindan. Və ya gətirər deyər məsələn 500 milyon vəsiqə. Nə olacaqsan, sən də bundan sonra danışmayacaqsan. Bunlardır ki, inhiraflar yaranır. Yəni, o mövzunu, mətni təhrif eləmək və bu da əsasən bir qisməti istimar kültüründən əmələ gəlir. Bir qisməti də insan, yəni o istimar kültürünə qalib gələ bilmədiyi üçün təbiidir ki, düşüncədə şəffaflana bilməz. Düşüncədə şəffaflanmadığı kimi, şəffaflaşmadığı zamana qədər də şəffaf danışa bilməyəcəkdir. Gəlir, görərsiniz ki, danışar, saatlarla danışar, yazar, amma heç bir şey bəlli olmaz. Və o qəşəb bir məsələni də vurguladınız ki, axırda da deyək ki, millət nə desə, o olacaqdır. Aydının vəzifəsi nədir? Təbiidir ki, son qərarı millət verməlidir. Amma bu mekanizm aya varmıdır ki, məsələn, Azərbaycan milləti bu gün çıxsın, bu demək gəlsin, sandıq başına desin ki, məsələn, mən bu qərarı verdim. Bəs bu aydın, aydın kəsim, Azərbaycan milli fəalları əvvəl o mekanizmi yaratmalıdırlar. Yəni, millətə bu şəraiti yaratmalıyıq, millətin dövlətini qurmalıyıq, parlamentini qurmalıyıq ki, millətin və bizim hamımızın iradəmiz, biz də o millətin bir parçası, iradəmiz gəlsin o parlamentda təbəlvür tapsın. O zaman deyə bilərik ki, millət qərar verir. Millətin rəyini verməyə, qərarını verməsinə görə o mekanizm yoxdur bugün bu anda. Onlar ki, deyirlər ki, millət qərar verər, siz deməyin, sizin nə işiniz var, qoyun millət desin. Yəni, deyirlər ki, deməyin bir şey, heç bir şey olmasın. Çünki bölürlər, ola bilirlər ki, millət indi bu qərarı verə bilməyəcək. Millətin parlamenti yoxdur. Bu işğal altında olduğu sürəcdə özcə
əsgərinin tapdağı altında Türkçəm deyə bilməyən bir insan necə qərar verəcək ki, məmləkətini necə idarə eləsin, dövlətini necə qursun, parlamentini necə qursun? Bəs əvvəl ilk şərt işğalı dəf eləməkdir. Yəni, Azərbaycanın bütün problemlərinin həlli, ilk başlanğıc həlli işğalı dəf eləmək və ondan sonradır ki, yəni bütün bu ictimai proseslər uzun sürə prosesidir, bir gecənin prosesi deyil. Onun ardından da ki, millətin demək, öz iradəsini nümayiş etdirməyə, toplumun necə idarə olmasında millətin iradəsinin rolu olumlana bilər, oluşa bilər. Ondan öncə... Sayın Salih Bey, bilirsin, mən razıyam sözündən. Yəni, söhbət burada iki biz məsələni bir-birindən ayırmaq istəyirik. Biri budur ki, millət nə deyir? Millət nə deyir deyəndə, hər kəsin haqqı var deyə ki, biz bilmirik. Yəni, argument eləyə bilər onu. Çünki dediyiniz kimi, hələ bir mekanizm yaranmayıb, elə bir şərait yoxdur ki, gedib millətdən səs alasın, rəy alasın, nəzər soruşasın, görəsən əksəriyyət nə deyir. Biz millət nə deyir deyəndə bu görüntülərlə danışa bilirik. Məsələn, onlar ki, dedilər futbol meydanında, onlar ki, gedilər təzahüratlarda, onlar ki, yəni aktivdirlər, onların əksəriyyətinin nə dediyi bəllidir. İndi bu əksəriyyətin nə dediyi bəlli, o danışanların əksəriyyətindən danışırıq biz. Aya bunlar görəsən millətin hamısı belə fikirləşir, yüzdə neçəsi belə fikirləşir, onu da bilmirik. Amma aktivlər belə deyirlər, bu bəlli. Bizim bu biridir. Məsələnin biri budur ki, filan qrup, filan kəslər, onlar, bunlar, millət ya millətin bir qismi nədir? Bu bir məsələ. Biz burada büyünləri biz nə deyirik? Yəni, bir insan, şəxs olaraq, bir Salih İldırım, bir Salih Kamran, bir Əhməd Obalı olaraq biz öz nəzərlərimizdən də onu ki, qoya bilmərik görə millət nədir? Burada biz şəxs dediyiniz kimi insanlar, bəziləri bəlkə də şəffaflaşmayıblar öz zehinlərində, bəlkə məsələ budur. Yəni, o millət nə deyir məsələsinə gedəndə argumentdən, mübahisədən qutara bilməyəcəyik biz. Mənim büyünləri istədiyim budur ki, yəni bir Azərbaycanlı, yəni televizyon kimi yox, yəni bir Azərbaycanlı olaraq ümid eləyirəm ilə çox adamlarda belədir, arzu, mən fikir eləyirəm ilə belədirlər də. Ki, millət demək istəyir ki, sən mənlə danışanda, mən bilmək istəyirəm, sən nə deyirsən, bax. Bunu bilmək istəyir. Yəni, heç kəsin vəxti yoxdur otura, boş-boş sözə 20 dəqiqə, 30 dəqiqə qulaq asa, sonra deyək ki, vallahi, mən hələ də başa düşmədim bu nə deyirək. Bilirsiniz. Yəni, söhbət bundan gedir ki, hər bir siyasi mübariz, çünki biz burada mübarizədən söhbət gedir. Dövlət qurmamışıq, deyək ki, çox sözü demək lazım deyil. Mübarizədə sözü demək lazımdır. Bu sözü mübarizədə də deməyəndən sonra nə vaxt deyəcəksin? Bir millətin nə istədiyini, nə istədiyinə əgər bir nəfər təsir eləmək istəyirsə, o sözünü deməlidir ki, millət də onun sözünə bəlkə bir sözündən etkilənsin, təsir alsın, bəlkə onun da sözü millətdə təsir eləsin. Belə deyilmi? Yəni, burada şəxslərin, təşkilatların nə demək istəyini biz bilmək istəyirik. Biz görürük. Adamlar var ki, canım, yəni, mən çox sadə dilləndir. Federalçılığın yanında federalçıdır. İstiqlalçının yanında istiqlalçıdır. Mən də qalmışam, deyirəm, mən başa düşmürəm. Sən nəsən axı, bizim Ərdəbildə bir Şeyx Səid var, deyir ki, valla Dərvazə Meşkin tərəfinə gedirəm, deyirlər bu, nədir bu, şaha ləqəf vermişdilər, tağut idi, puldardı. Balıqlı çayında yanına gələndə orada deyir, maşına mindirmirlər ki, bu, komünistdir. Mən də özüm qalmışam, mən nəyəm, özü də mollaydı. Mən də qalmışam, mən nəyəm axı, siz mənə deyin görək bu nə. Yəni, o məsələ olmasın deyə və burada kimin düz və yanlış olduğundan da söhbət getmir. Mən o səltənət tələbi ki, oturur canı-canan səltənətdən müdafiə eləyir, müxalifəm. Mənim nəzərimdə gericilikdir səltənət tələblik. Amma ona hörmətim var. Tüm mərd-i mərdanı öz inandığından müdafiə eləyir. Hizbullah da həmçinin, komünist də həmçinin, o ki, özündən müdafiə eləyir. Amma bir adam ki, ortadadır. O, belədir də elə, pileysən xəttin düz ortasında durub, orada da ola bilir, burada da ola bilir, hər kisində olmaq istəyir. Yəni, elə bir zad aparır ki, yəni güya zirəhlikdir də. Bununla müşkülümüz var. Bu tipli
fikrə hörmət lazım deyil. Bu tipli fikir ziyan vericidir. Yəni, açıq qoymur danışılsın. İstəmir. O mənada deyirəm, bəlkə mən səhv edirəm. Bu da mənim fikrimdir. Yəni, o mənada sizə istəyirəm ki, xahiş edirəm ki, şəxslər, qruplar, təşkilatlar, yəni millət tərəfindən burada heç kəs danışmır. Özümüzün tərəfimizdən danışa bilərik. Mən günah çox olsa, günah devinin tərəfindən danışa bilərəm. 3-4 nəfərik. Siz çox olsa, İstiqlal Partiyasının tərəfindən danışa bilərsiniz. Hizbisiz. Və ya həmçinin. Bilirsiniz, o mənada deyirəm ki, buyurun, bu minvalda gedək qabağa. Buyurun. Bəli. Düşüncə şəffaflaşdıqda insanda qatiyyət, yəni o ciddiyyəti də yarada bilir ki, o düşüncədən difa eləyə bilir. Madam ki, biri düşüncə olaraq, inanc olaraq yetişməyibdir bir məsələyə, təbiidir ki, onu yarım yapalaq, pərdi arxasında və ya hər kəsinlə üzləşəndə o oportunisti yanaşımdır da. Çünki bəlli bir hədəfi yoxdur axı, bəlli bir inancı yoxdur. Bunların əsas kökü, yəni o inanc, o düşüncəyə biz dərindən bağlandığımızda, mənimsədiyimizdə, bizim vücudumuzla o birləşdiyində, yəni sadəcə dildə bir iddia deyil, vücudumuzla birləşdiyi halda onda nə olacaq? Onda bizdə yolumuzda da bir dənə ciddiyyət və qatiyyət görünəcəkdir. Onda daha kimin xoşuna gəlməsi üçün mən tonumu dəyişim və ya adımı dəyişim və ya sözümü dəyişim razılığına getməyəcək və ya o kompromisinə getməyəcəkdir. Nəticətən bizə görə təbiidir, öndə gedən və ya pişqam, farsça desək pişqam, mübarizəni başlatan toplumun bəlli bir aydın kəsimidir. Yəni, o aydın kəsim toplumun gözüdür, ağzıdır, qulağıdır. İndi bəlkə heç toplum o aydın kəsimi tanımaya, bəlkə hələli, indili, bugünlü heç onun qəbul edəmiyə. Çünki toplum özü zəhərlənibdir. Toplum istimar kültürünün, işqal hakimiyyətinin, təbliğatı sisteminin nəticəsində toplum beyni zəhərlənibdir. Məsələn, çıxır deyir ki, Urmu gölü təbii bir faciədir da, bunu dövlət neynəsin? Bu, doğrudan beyni bunun zəhərlənibdir. Bir halda ki, o, əgər bizə də diqqətlə baxsa, görər ki, məsələn, Cümhuri İslami 4 dənə tünel vurub, Qarundan və Kərxədən, demək, su gətirərək, qumda dəryaça düzətməyə pulu var, imkanı var, milyardlar dolar xərcləyir ona. Amma məsələn, Urmiya gölünün bir dənə 10 milyon dolarla həll olunacaq bir dənə projəni başlatmır. Bunu gəlir bizim, məsələn, görürsünüz ki, o beyni zəhərlənmiş, o istimar kültüründən, demək, pərvəriş tapmış və ondan eğitilmiş adam gəlir, deyir ki, bu təbii bir məsələdir da, dövlətin də bunda günahı yoxdur ki. Dövlətin günahı çoxdur. Dövlət nə üçün dövlətdir? Dövlət bu, demək, bölgədən milyardlar dolar sərmayə aparır, pul aparır, səndən maliyyət alır, vergi alır, mədənlərin sökür aparır, səndən əskər aparır, öz ideyasını, bax, cəmanlarımız aparır, əskər edir. Bir qranda pul vermir. 2 il aparır bura, öz ideyasını genişləndirmək üçün, öz dövlətini qorumaq üçün sənin cəvanını aparır, verir güllənin qabağına, bəzən də ölüsü gəlir. Bəs bunun borcudur bunu həll eləsin. Bu, demək, başqa yerdən burada təbii faciədir. Bunun bir çoxu elə həmən dövlətin yanlış siyasətlərinin və ya bilərəkdən, yanlış deyil, bilərəkdən səddlər yaratmaqla, suyu başqa yerlərə verməklə bu gölün qurumasına və ya bizim meşələrimizin xarablanmasına, təbiətimizin pozulmasına. Məsələn, Süngün mədənini sökürlər, bunun dağıdırlar, meşələr xarab olur. İndi biri də durur, deyir ki, bu təbii faciədir da. Yəni, bu istimar kültüründən, o kolonializm kültüründən təsir almış, onun verdiyi bilgilərdən, demək, yargılanaraq gəlib bu sonuca yetişibdir ki, bu bir təbii faciədir. Bəs ilk özümüzü o istimar kültüründən qurtarmalıyıq. İstimar kültüründən
kurtarıp o istismarı def etmek, o işgali def etmek ve bunu da açıkçasına danışmalıyım. Yani millete derdi aşağıcasına göstermelisin. Çünkü bak bizim toprağımız işgal altındadır. Bizim demokrasi diyen hiçbir şey gerçekleşmeyecek. Siz de söylediğinizi işaretlediniz. Hiyabanını arabaya bağlayıp hiyabanlarda sürüye gözümüzün önünde öldürdüler. Pişeverini, onlar ki dediler ki siz milletin nümayəndəsi sizce yok. Pişeverini mənim millet seçmemişti. Hiyabanını mənim millet seçmemişti. Yine onları da kabul edemediler bunlar. Pişeverinin demek oturdular. İran hakimiyeti anlaşma da imzaladılar. Unutma dəli anlaşma da imzaladılar. Ama Azerbaycan'ı yine de katliam elədiler. 50 binden artık insanı öldürdüler. William Douglas öz kitabında yazır Sərzəmin-i Əcaib ve İnsan Hay Mehriban. O da yazır ki, kadınlara, kızlara təcavüz elədiler. Yani, demek əkinləri, tarlaları otladılar. Kişilerin kadınların iffətinə toxundular, kişilerin səqqallarını yandırdılar. Yani belə-belə cinayetler işlerdi. Qətliamla bizim toprağımızı işgal edildiler. Veya şəriət mədarını meğer xalq müsəlmanın neçə milyon üzvü yox idi o partiyanın. Şəriət mədarını meğer nümayəndən kimi qəbul edildiler mi səni? Şəriət mədarının başına neler getirdiler? Yani bunlar bu terminlerdir ki, istimarçı atır ortalığa ki, bəs sən danışmayasan və sən əməl eləməyəsən. Bizə düşən hər hansı bir qurum, təşkilat və ya aydın, özünü aydın bilən, bu milletin bəlalarını, milletin başına gələn faciələrdən narahat olub və onun qurtuluşuna düşünən hər bir kəsin milli vicdanı vəzifəsidir, siyasi vəzifəsidir ki, açıqcasına inancını ortaya qoysun və qurtuluş yolunu göstərsin. Bu qurtuluş yolları, siz dediyiniz kimi də, mümkündür birbirimizin düşüncəmizi qəbul eləməyə veya bizim düşüncəmizi toplum qəbul eləməyə. Ama biz o düz olduğunu, ona ki düz inanırıq, onu şeffaf koymalı. Ya İrançıyam, ya Federalçıyam, ya Azərbaycançıyam, İstiqlalçıyam. Yani da gəlib ortalıqda məlbəbə düzeltmək lazım deyil ki, biz İranda demokrasi olacaq. İranda demokrasi mümkün deyil. Bunu 90 ildir, 100 ildir təcrübə eləmişik, görmüşük. Olsa da sənin səhmin olmayacak. Sən İranda insan sayılırsan ki, əvvəlcə insan sayılasan, yəni bir dənə toplum düzəldəsən, o toplumda sən bir insan sayılasan, sonra o insanın haqqından danışırlar. Bizi İranda insan tanımırlar. Yəni İranda Farsdan başqa kimsə insan deyil. Fəqət Farsın haqqı vardı, Farsın yaşama ləyaqəti vardı və gəlir bizə deyir ki, sizin ləyaqətiniz yoxdur. Bizim milleti belə andırıblar ki, hətta bizim bir sıra aydınlarımız indi çıxırlar deyirlər ki, Azərbaycan özünü dolandırmağa ləyaqəti yoxdur ki, dolayısıyla deyirlər. Bu deyir ki, indi müstəqil ola bilmərik, müstəqil qoymazlar ki olaq. Yəni ki, bəs başqaları bizə təsmin tutur. Bəs sən haradasan, sən nəçisən, bu milletin təbiidir ki, bir sıra səsləri vardır, siz de doğru vurguladınız. Ben o mekanizmi dedim ki, yəni o sözü çatırlar ortalığa, onun karşısında o mekanizm olmadığı için indi o terimi ortaya koyanlar bunu demek istediler ki, yani danışma. Bəli, milletimizin səsi gəlir. Millet xəyvanda çıxır deyir ki, Təbriz, Bakı, Ankara, biz hara, Faslar hara. Veya deyir ki, Azərbaycan bir olsun, mərkəzi Təbriz olsun. Deyir, haray, haray, mən Türkəm. Deyir, Türk dilində mədrəsə. Deyir, Andola, Sattırxana, ot salaraq Tehran'a. Bu da bir fırsat tapıb, bir imkan tapıb, buradan istəklərin qoyur ortalığa. Ve təbiidir ki, bu istəklər səsləndikcə, genişlendikçe herkesin isteklerine çevrilecektir. Aydın'ın zaten rolu budur. Aydın meselelerini derdi görüp o derdi tanıyıp tanıdıktan sonra o derdi millete tanıttırmalıdır. Biz millete derdimizi, yani milletin derdini, Azerbaycan'ın derdinin ne olduğunu doğru demese tabii ki yolunu da tapa bilmeyecek. O yüzden de bize göre Azerbaycan'ın təhcə yolu, bir dənə yolu vardı, iki yolu yoktu. Bunlar yalandı, yahatmadı, ya caydırmadı, milleti yuxuya verməkdi. Fars hakimiyyətinə, İran hakimiyyətinə imkan yaratmaq, zaman kazandırmaqdı. Azərbaycanın bir dənə yolu vardı. Ya Azərbaycanlı kimi yaşamaq istəyir, Azərbaycanlı kimi azad olmaq istəyir, azad başlıca yaşamaq istəyir, bir tək yolu vardı. O da bağımsızlığıdır, işgali dəf edib və bağımsız dövlətini qurmaqdır. Bağımsız dövlətini qurdun, təbiidir ki, onun ardından
partilerin təşkil olacaq, hizbilərin təşkil olacaq, medyan olacaqdır, qurular, düşüncələr tartışılacaqdır, millət rəyini nümayiş etdirə biləcəkdir, millətin iradəsi dövlətdə təsir buraxa biləcəkdir. Özcə işğalının altında bunların heç birisi mümkün deyil. Və o yüzden de bizim sağa sola vurmadan, mozunu uzatmadan. Məncə bugün məsələn Barack Obama danışanda onun milliyyəti başa düşmür, Bəşər də başa düşür, bir dənə prezidenti. Və ya İlham Əliyev danışanda məyə Azərbaycanlılar başa düşmürlər. Başa düşürlər. Niyə o bilir nə deyir? Onlar hiç buruşdururlar sözü səfsətə ilə örtülü, heç özləri də bilmirlər nə deyirlər. Onlar özündən soruşsan, elə onun həmfikri olan birindən də soruşsan ki, bu nə dedi? Tərif verə bilməzsin, üç cümlədə desin ki, bu nə dedi? Amma nədən bəs məsələn, acaba Azərbaycanın prezidenti savadsız mıdır? O ki, onun danışığını hər kəs bilir. Yox, çox da savadlıdır. Bunun savada dəxli yoxdur. Hətta o ismilərdən və ya buruşuq danışmaları da əgər konkret bir dənə düşüncəni qoyursa ortalığa, onu da təşhis verir toplum. Ancaq bunlar sadəcə məsələni ötbastır elərək, təhrif eləyərək, açıqçasına deyə bilmirlər İranlıyı, deyirlər ki, biz də Azərbaycanlıyıq. Gəlin gedək, məsələn, Cumhur-i İslamidən icazə alaq bir dənə hizb qura. Desən Azərbaycançı olur, sən bu milləti qurtara bilməsən ki. Yəni bu millətə sən aldatdın sən. Sən elə bunu deyəndə sən bu millətə yanlış bir yol göstərdin. Və o fikir, yəni Sayın Salibi, o fikir vardı, fikir yox. İndi o prosesdə biz keçən il yadızda olsa qırmızı simgəni danışanda belə bir məsələnin xəbərini demişdik ki, İran rejimi bu işləri başlayır. Bir il ondan əvvəl televizyon açacaqdılar, üstü açıldı, eləyə bilmədilər. Yenə də o işə qayıdacaqlar ehtimalən. Azərbaycan adına, necə ki, məsələn, Səhər TV açıbdı, necə ki, orada jurnallar çıxardılar. Xaricdə opozisyon adı ilə, Azərbaycanlı milli fəalların adı ilə paralel bir televizyon açmaq istəyirdilər. Onun üstünü Təbrizdəkilər açıb, biz bilmirdik, sonra xəbərimiz oldu. Sonra o Biabrolunu sonra saxlayıbdı, amma yenə də çalışırlar. Və İndi artıq Güney Azərbaycanda Cumhuri İslaminin qanunlarının çərçivəsində özü sözə baxanda belə çox da xoş sözlərdir. Ağa milləti güdaza vermək, millət çox narahat olur, tuturlar, əziyyət edirlər, gəlin bunları qoyaq kənara. Nə lazımdır Cumhuri İslamini vurmaq? Cumhuri İslaminin əleyhinə getmək lazım deyil. Elə qanun əsasının çərçivəsində bir şərait yaranılacaq. Heç lazım da ehtimalın hizbilərinin ya təşkilatlarının heç Azərbaycanla qoymasınlar. Mühüm deyil deyir. Bunların heç birisi mühüm deyil. Biz elə haqqımızdan biraz elə dilimizi versələr bəsdir. Onu da versələr. Və bu cür deyil fəaliyyət eləyək. Nə lazım? Və bu çox adamın ehtimalın bir iddənin xoşuna da gələ bilər. Çünki uzaqdan baxan da deyirlər ki, görürüz, bravo. Millətin dərdini çəkir. Bu istəmir heç kəs əziyyət çəksin. Yəni, xoş sözlərlə pis niyyət yeritmək istəyirlər. Və milləti bu cür aldatmaq. Nə qayıracaq? Cumhur İslaminin qanunun çərçivəsində fəaliyyət edən adamların bir dəsini tanıyacaq. Yer əvvələn onlara fəaliyyət imkanı verməyəcək. Ondan sonra başlarını qatacaq. Yeri gələndə biləcək ki, hansı aktivdir, hansı fəaldir, hansı radikaldir, hansı elədir. Belə də onları bir-bir kateqori eləyəcək öz arasında, öz nəzərində. Və əgər də o biri qruplarla bunları ziddiyyətli eləyib qarşı-qarşıya qoymasa, ən azı biləcək kim kimədir. Yəni, bu da var. Cümhur İslaminin hədəfi bu qrupları yaratmaqdan budur. Çox təəssüflə bizim xaricdə özünü, başını yekə bilənlərin bir iddəsi də bu işə allanıblar. Ümid edir ki, onlar tez başa düşsünlər, geri çəkilsinlər. Geri də çəkilməsələr, geci tez hamısının üstü açılacaq. Və özlərini çox böyük siyasətmədar bilirlər. Yəni, gülməli buradadır ki, deyir ki, yox, deyir, cavanlar haiku ilə gedirlər, bunlar bilmirlər, deyir, biz ağıllı olmalıyıq, belə getməliyik, elə içəridə, mən demirəm hamısı, amma bəzi, bunları dəstəkləyənlərin bəziləri açıq aydın hərasətin adamlarıdır, universitetlərdə bəyaniyə yayırlar. Necə ola bilər bu? Hərasətin gözünün qabağında, danışqahda bəyaniyə yayasan və tutulmayasan. Necə ola bilər bu fikirliyiz? Bu bəllidir ki, bu proses başlayıbdır keçən ildən. İndi bunlar biraz
aktivləşdiriblər. Çünki getdikcə o deyir bıçaq gəlib kəmiyə dayanıbdır. Dərini bıçağı kəsibdir. Dərini əti kəsibdir. Da getməyə yer yoxdur ki, bunlar başlayıblar həzyana. Və bu iş həzyandır. Yəni açıq aydın millətin qabanında bu cür milləti aldatmaq. Yəni bu mənada siz deyirsiniz ki, deyirsiniz belə eləyə bilirlər. Demək istəyirəm ki, başlayıblar. Yəni xəbəriniz yəqin sizin də vardı, bizim xəbərimiz varsa da sizin də var. Çünki bu bəzi milli faallar bir-birinə yazırlar bunu. Gözümüz açıq olmalıdır. Bu mənim yenə də şəxsi fikrimdir. Hər yerdə ki, xaricdən biri dedi ki, qeyri-müstəqim və ya müstəqim, gəlin Cümhur İslaminin qanununun çərçivəsində işləyək, yenə deyirəm, xaricdən. Daxildəkilərlə işimiz yoxdur. Daxildəkilər bəzi, yəni, onlarla işimiz yoxdur. Xaricdən bunu, buna dəstək verənin 100% quyruğu bir yerə bağlıdır ki, bizə dəxli yoxdur. Yəni, Azərbaycan hərəkətinə dəxli yoxdur. Bir yerə bağlıdır. Allah bilir, özü bilir, vicdanı bilir. Yəni, bu mənada deyirəm. Buyurun, Sayın Salih Bey. Kamra, İldirim. Bəli. Bunu ən sadə bir dənə misalla demək olar ki, yəni o adamlar ki, o teyf ki, gəlir, deyir ki, gedək, bu qeyri-qanunu. Baxın, yəni qeyri-qanunu bir dövlətdən qanunu bir tələb eləməkdir. Əvvəl o dövləti rəsmiyyətə, məşruiyyətə tanıtdırır. Yo, indi yəni, mən sizin bu sözünə müxalifəm, Sayın Salih Bey. Baxın, bilirsiniz necə deyirəm. Əsən fərz elə bu dövlət qanunudur. Yəni heç bizim onun üstündə argument eləmək istəmirik. Qanunu ya qeyri-qanunu. Bu dövlət özünün yazdığı qanuna qulaq asmır axı. Əlirizə fərşi niyə düşüb zindana? Qanuni, əsasi, cümhuri, İslamın icrasını istəyir. Münta dövlətin nəzarəti altında yox. Ona görə tutbasırlar zindana. Bir dövlət ki, özünün yazdığı qanunu qəbul eləmir. Bir dövlət ki, qanuna heç nədir. Bu məsələni Salih Bey Kamranı çox yaxşı bilir. Hüquqçudur. Bir dövlət ki, qanuna, özünün yazdığı qanuna qulaq asmır. Bizimkilərin bəzi ağzı şirinləri gəlib bu dövlətdən qanuni fəaliyyət istəyirlər. Yəni, burası gülmə, doğrudan gülməlidir və faciədir. Buyurun. Bunu, Sayın Obalivə, bunlar bunu başa düşməlidirlər ki, bu dövlət, bu hakimiyyət, İran sistemi özünün becətdiyi, özünün hakimiyyətə gətirdiyi, məsələn, bugün Əhmədinəcadı nə vəziyyətə salıb? Siz bundan tələb edirsiniz. Yəni, onlar nə kimi bir dənə sistemlə tərəf olduqlarını bilmirlər. Və ya bilərək millətimizi aldadırlar. Yəni, indi mən o söhbətimə qayıdıram. Azərbaycanın bu qədər fəlakətini, bu qədər bədbəxtçiliyini, topraqlarının işğalını, dilinin yasaqlarını, Azərbaycana bu qədər olan zülmüdən sonra gətirib bu Azərbaycanını sürüşlüyüb aparıb Farsın çəhməsini öpdürməyə çalışanlar və Fars hakimiyyətindən, İran hakimiyyətindən rəsmi icazə alıb partiya düzəldəcək və ya hüquqlarımızı əldə edəcək deyə millətimizi aldadanlar sadəcə şantajçı, aldadıcı, yalancılarla təhrif eləmək bu millətin yolundan caydırıb. Aşağıcasına çıxsın, üstündə İran çıxdı da bunun bir zadı yoxdur ki, düşüncədir. Necə ki, səltənət tələb çıxırdı ki, mən İranı şahlıq istəyirəm və ya o birisi çıxırdı ki, mən İranda demokrasi istəyirəm. O birisi çıxır deyir, biz çıxırıq deyir ki, biz Azərbaycanda dövlət istəyirik. Siz də aşağıca çıxın deyin, nə İrançı? Deyir, Azərbaycançı adıyla, Azərbaycan adıyla, Azərbaycan millətini sürüklüyü Farsın çəhməsini öpdürməyə, Farsın qılıncının altına boynunu sürükləməyə çalışma. Bu, özəlliklə də, baxın, həmən adamlar ki, deyirlər ki, aynən cavanlar belə deyirlər, milləti xüşunətə çəkirlər və ya məsələn həzinə verir. Bəslədən yaşlılarda hamısı bağırırlar, çağırırlar ki, çıxın eşiyə, gedin bunlardan kömək eləyin, gedin himayət eləyin. Hansı ictimai hərəkət həzinəsiz olubdur ki? Hansı işqaldan qurtuluş həzinəsiz olubdur ki? Hansı işqalçı diyaloqla o işqalı tərk edibdir ki? Siz gələrsiz, gələrsiz bir dənə sistemdən ki, öz rəis cümhurunu əzl edir. Bəni isə də əzl elədilər, indi Əhmədinəcadı da əzl eləməkdədilər. Əhmədinəcadın sağ solunu hamısını tutublar, salıblar zindana. Musəvi zindandadır, Kərrubi zindandadır. Yəni, özünün böyük bu rejimin parçalarıdırlar. Rejimin öz, əslən, təşkil elənləridirlər. Musəvidən çox bu rejimi təşkil eləməkdə çaba göstərən, xidmət edən kim olubdur ki? Bunların əgər bu haliyyətə salırsa, beləncə bir vəziyyətdə yox eləyirsə, yox görmək
görmekten gelirse ve sadece Ahmadinejad'ı bir tane de Meybullah bilmirdiler Ahmadinejad seçkilerde bu kadar devletin özünün siyasetiydi. 9 milyon adama pul veripler. Çırağı versin Ahmadinejad. 80 bin dolar raya pul veripler. 9 milyon. Vurun 80 milyona 700 milyar tümen overluk edildi bütçede. Bunu indi bilirler. Biz 2 yıldan sonra geldiler gündeme. Yani bu sistem öz becettiği, özünün seçtiği, özünün koyduğu, özünün mensup ettiği, prezidentine bile yanaşan bir sistemle gelip adalet, demokrasi, hukuk talep eleme sadece iki haldan hariçte ya enayice olabilirsi, çok üzüstüremem burada kimseni kestiremem, umumi olarak tanışıyorum. Ya cidden çok enayi ola, ya da bu rejimin bir başa amilidir, rejimin menfaatlerini menfaatlerini korumak için özünü milli mahiyette gösterip belki belki mümkün bizden gazete Türkçe de danışır. Rejimin klasları vardı, rejimin mütexessisleri vardı. Bugün zindanlarda bizim cemanlarımızı bazıluk edenler o Türkolojunu belki bizden ne gazete bilirler. Çünkü o bilmese ona nece bazıluk edebilmez ki. Veya mesela Seher kanalından aparılan verilişler hansı mahiyette olduğunu bunun üzerinde illerce rejim becerdipti, təlimat veripti, öğredipti ve gelip o programları bugün gerçekleştirebilir, hayata geçirebilir. Ona göre aydın, eğer o zaman aydın olur ki bu milletin görmediği, milletin başına gelen belanı, ki hakimiyet istedir onu gizlesin, öt bastır eləsin, başka bir şeylerle məşgul eləsin, onu görür. O, onda olur aydın. O aydınlaşmış olur. O meseleni təşhis vermiş olur. Çünkü burada dert nədir? O, onu gördüğü halda onu demək, teorize edib millətə açıqlamaq ve milleti bu problemin, bu dərdin əleyhinə qaldırıb, hərəkətə gedib o dərdi ortadan qaldırmaq üçündür. İndi bizim de an bariz, her kestin soruşsan, her yönden baksan, Azerbaycan işgal altındadır. Her bir özünü aydın sayan Azerbaycan, aydını Azerbaycan milletine düşünen aydın, ilk düşüncesi, ilk adımı işgaldan kurtulma olmalıdır, bağımsız Azerbaycan olmalıdır ve bunu da çekinmeden açıkçası demelidir. Özellikle de yurt dışında, belli, içeride biz biliriz, baxmayaraq ki, gənclərimiz xiyabanda çıxırdı Azərbaycan canımız, ayıldız bayrağımız. Cəsarətlə deyir bunu. Veya çıxırdı ki, Cumhuriyyə Azəri. Bunu Güneydə, Təbrizdə, xiyabanlarda millətimiz deyir de. Bunlar orada deyir. Ama baxırıq görür ki, yurt dışında da oturup bir seri afiyet tələblər. Əqvam-ı İranı'dan danışırlar. Və Cumhuriyyə İslami'dən mərhəmət tələb edirlər və ya herhangi bir İran hakimiyyətindən mərhəmət tələb edirlər. Bu sadəcə Azərbaycan Milli Hərəkatını yaxatmaq və İran hakimiyyətinə, sisteminə, Fars hakimiyyətinə zaman qazandırmaqdır. Sayın Obalı bəy, mən mikrofonu sizə bıraxıram. Mən təşəkkür edirəm Sayın Salih bəy Yıldırım və Sayın Salih bəy Kamrani. Əlbəttə biz telefonlarımızı da açıq qoyuruq indidən. Ve hem vatandaşlarımızdan da eşitmek istedik ki, ben fırsatdan istifade edip yani bir neçə meseleye toxunmak istedim, istedim burada, eğer mümkün olsa Sayın Salih Bey, Kamrani Beyldirim ve hem vatandaşlarımız. Ki rejimin iqtisadi siyasetleri, məntəqədə terora dəstək verməsi, artık bunu o kadar danışmışıq ki, ümid edirəm kimsenin bu haqda bir şək şübhəsi olmasın. Onun için de eğer yani biz görürük gözümüzün qabanda rejim iqtisadi cəhətdən ne kadar bu milleti fəlakət aparıbdır. Dünyada təvərrüm yox, əks təvərrüm gedə-gedə ortalama deyirəm. İranda təvərrüm, yəni bahalıq biraz da çoxalıbdır. Bir dənə evlərin qiymətindən sonra hər şeyin qiyməti çoxalıbdır. Yəni evin də qiyməti ona görə çoxalmayıbdır ki, alan yoxdur, millətə pul qalmayıbdır. Odur ki, evlərin qiyməti biraz düşüb. Özlərinin dediyinə görə, özlərinin dediyinə görə 115-dir, amma əslində ondan da çoxdur. Elektrikin, yəni bərqin, qazın, suyun pulları, benzinin pulları neçə bərabər olduğundan söhbət gedir indi.
subsidlər kəsilib. Adamların bir qismətinə güya söz verdilər, pul verəcəyik 40 dolar ayda. Amma 40 doların qarşılığında 3 dəfə pul qiymətləri artırdı və millət çox pis bir vəziyyətdir. Məmləkətin pulunun özlərinin dediyinə görə milyard-milyard, özlərinin dediyini deyirik, milyard-milyard dolar məmləkətin pulu xəzinədən yox olub. 12 milyard dolar xəzinəyə tökülməyib. Özlərinin dediyini, Milli Məclisin özünün sözüdür, biz demirik. Özlərinin dediyinə görə 470 milyard tümən 1 milyon tümənlik şirkətə verilibdir ki, kişdə gəlsin, məsələn, Əhməd-i Necada və Məşaiyyə orada onların istədiyi o yerlər tikilsin, hotellər tikilsin. Özlərinin dediyidir. Özlərinin dediyinə görə Əhməd-i Necadın teyfi hamıdan çox oğruymuş, yenə də özlərinin dediyinə görə. Özlərinin dediyinə görə mollaların hamısı bir-bir oğru çıxıbdır. 40 həramilər çıxıb, hamısı. Özlərinin dediyinə, biz demirik, bunların haqqında verilişlərimiz deyir ki, olacaq, vaxt tapırıq, olacaq. Natiq-i Nuri, Kaşani, Rəfsəncani, Misbahi Yəzdi, Xameneyinin özü, Müştəbə Xameneyi, Əhməd-i Necad, Məşayi, Xatəmi, Kərrubi, ki o müftəzahına gəldi televizyonda dedi ki, ağa demişdi, sən pul al, mən də alırdım. Deyirlər, mən bir əlim pul almaqdadır, ağa özü demişdi. Yəni, hamısı oğru çıxıb. Bunlar bəlli. Qalan yerdə bir zərrə pul varsa, onları da götürürlər, aparırlar, terror təşkilatlarına verirlər. Bu da bəlli. Al-Qaidə ilə bunların işbirliyi ortaya çıxdı, o da bəlli. Əraqda, Suriyədə nə zülümlər eləyirlər indi? Suriyədə görürsünüz ki, Sazıman İbləl Müttəhəddə məhkum eləyir İran ki, Suriyə niyə bu qədər kömək eləsən, milləti qırsınlar. Yəni, bunlar bəllidir. Bu rejimin sonu gəlir, çünki içindən çürüyübdir. Necə Sovetlərin sonu gəldi, o çirkin sistem batdı, bu çirkin sistem də batır. Bizim yolumuz nədir? Biz hansı yolla gedəcəyik? Yenə də bu təvəhümdə, xəyalatda bəzi, yəni mən çox-çox bağışlayın, belə adamlardan söz eşidirik ki, sözlər gəlir ki, güya bəziləri xəyalatdadır, özləri əslində dərin xəyaldadırlar, özləri. Deyirlər ki, güya, məsələn, biz ehsasatı danışırıq. Mən də deyirəm, ayaq, biz qəbul edin ki, biz ehsasat. Siz ki, məntiqlə danışsınız, hansı məntiq deyibdir ki, bir ilanın dəliyindən ki, səni 4 dəfə əli, bir dəfə yox ha, 4 dəfə əli, o həmin ilan, həmin dəlikdən əli qapıb, zəhərləyib, əli bir də soxu dəliyə. Bu hansı məntiqdir, harada deyiblər bunu? Ağıllısınız, bu ağıl, əgər ağıl budur, məntiq budursa, bağışlayın, valla, o zaman mən məntiqdən başım çıxmır. O, Urmiyadakı o, nə bilim, fəlsəfə məntiq məsələsi olmasın ki, deyir, evində akvaryum varsa, üzr istəyirəm, o zaman sənin xanımın gecələr evə gəlmir. Bu məntiqə bənzəyir. Yəni, heç belə tutmur bir-biri ilə. Onun üçün də məsələni gözəl sözlərlə bizi ayrı yerə aparmağa çalışanlar və ya bilməyərək gözəl sözlərlə özlərini alladanlar ötürsünlər, öz sözlərdən bir qulaq assınlar. Tərəf deyir ki, mən əhvazın nəftindən əl çəkmək istəmirəm. Deyir ki, İrandan xoşum gəlmə, istəyirəm nəftdən mənə də çatsın. Mən deyirəm, bizim o nəftdən bizə nə çatır? Bəyər nəfti bizə pulsuz verəcəklər. Mən başa düşmürəm, Təbrizdə nəfti pulsuz paylayacaqlar. Ya pul verib almalıyıq bu. Bu, Türkiyənin 1 litr benzini yoxdur, nəfti yoxdur. Dünyanın ən güclü ekonomilərindən biridir. Nətər oldu bu iş? Ona görə də biz bir telefon qəbul edək, bu məsələyə qayıdacaq. Telefonlarımız da vardır. Buyurun, telefonları qəbul edək bir-bir. Sonra həm vətənlərimizdən də eşidək. Buyurun, lütfən. Bəli, telefon, buyurun. Alo. Bəli, buyurun, lütfən. Salam üçün, Sayın Əhməd bəy. Salamlar, buyurun. Xoş gördük sizi və həmçinin Sayın əməkdaşlarınızı və həmçinin Sayın Salih bəy İldirumu və Sayın fikirdaşımız Salih bəy Kamranını da mən salamlayıram. Və eləliklə Güney Azərbaycan televizyonun izləyənləri və ulu xalqımıza buradan salam, hürmətlə salamlayıb başlayıram. Və mənə bu vəxti ayırdığınız üçün öncəliklə təşəkkürlərimi bəlləndirəm. Mən də bu yerdə istəyirdim qatılan və bir neçə dəqiqə əgər vəxt
mənə rəhbərliyiniz, çox təşəkkür edirəm. Bəli, buyurun. Xəttimizdə 3 nəfər var, siz birincisiz, buyurun. Bəli. Mən də indi bu yerdə belə deməliyəm ki, bizdən öncə keçmiş zamanlarda istiqlalı arzulayanlar və ya istiqlala çatanlar kimin o pəncərədən biz də baxmalıyıq və öz xalqımızın uğrunda anlı açıq üzü ağ olmalıyıq. Cahnalar cahmıxa vurmadan heç bir nəticə büyünəcən heç kəs almayıb, biz də almayacaq və ya bizdən sonra hər kəs də o yolu getsə yenə nəticə almaz. Necə ki, söhbət dəvrinin ilki başlanmışında buyuruz ki, qabığı soyulmuş danışaq. Çox güzəldir. Mən Sayın Mahmud Bey, ola bilərmi Həmit Bey, çox üzr istəyirəm. Mən səhv eləmişəm, güneydən bir əzizimiz xəttə gözləyir. Bəli. İcazə verin, ya biz sizə vuraq, zəng edək, ya siz xəttə durun. Güneyi alaq, ondan sonra güneydən telefon qəbul eləməyək. Siz sözlü qutarasınız, telefonlar qutara, sonra güneydən bəli, telefon qəbul eləməyək. Bəli, mən xidmətinizi ola bilərim. Çox təşəkkür edirəm. Xəttə durun lütfən, güneydən buyurun. Səhv məndən olun. Güneydən buyurun. Hər vaxtınız xeyir Əhməd müəllim. Hər vaxtınız xeyir olsun. Dəyərli qonaqlarınıza xoş gördük deyirəm. Sağ olsunlar. Böyün şübhə dəyərli mövzunu açdınız. Bütün Azərbaycan xalqını sevindiribsiniz. Azadlığa gedən yolu araşdırmağına. Salih bəy gözəl mövzulara qatışdı. Azadlığa gedən yollardan. Amma məncə bu gecə Salih bəy çox o dərslərimizdən danışdılar ki, bütün millət o dərslərin içindədir. Hamı bilir. Biz bu gecə gələk azadlığa gedən yolların yolunu danışmaq bizə çox dəyərli ola bilər. Məncə azadlığa gedən yol bu millətin, bu hakimiyyətin şərait gözdür ki, vardır. Biz yol araşdırmalıyıq. Məncə birinci yol millət, bayaq dedilər ki, özü danışanda indi bilinmir millətin nə qədər istəyir, nə qədər istəmir. Mən cürətlə, qudrətlə deyə bilərəm ki, indələn Azərbaycan xalqının 100% istiqlaliyyət istəyir. Çünki da doyubdur, nəzir deyərlər, bıçaq sümüyə dayanıbdır. Ancaq bu azadlığın məncə bir yolu vardı. Əvvəldə bu istiqlali deyənlər, milliyyətçilər, günə seviyə baxan dəyərli qardaşlarımız millətdə içində, bazarda, orada-burada danışdırmaqla, yolu dəyərləndirməklə, yolları deməklə çox köməkli eləyə bilərlər. Artıq məncə o vaxt yetirib ki, Salih bəy deməli vaxt, biz əvəzim ki, bu hakimiyyətə əsgər yollayaq, yaxşıdır ki, özümüzə əsgər olaq, Azərbaycan əsgəri olaq. Əvvəldə Azərbaycanı azad eləyək. Azərbaycan azad olsa bizim kültürümüz də azad olacaq, bizim dilimiz də azad olacaq, bizim mədəniyyətimiz də azad olacaq. Kolli gözümüz də azad yaşayacaq, rahat, bir ayrı hakimiyyət başımızın üstündə olmayacaq, müşkülümüz olsa, xeyrimiz olsa özümüz olacaq. Bəs azadlığa bu şəraitdə məncə bir yol qalıbdır, o da savaş yoludur. Savaş nədirdir? Savaş da hər cür ola bilər ki, bilirəm, dəyərli qonaqlarız yenə bu mövzuya qatışacaqlar, yollar qoyacaqlar Azərbaycan kəndlilərinin qabağına. Məncə, amma bir yol vardır. O da fəqət savaşdır. Savaş olmasa, savaşmasaq biz azadlığa əl tapanmayacaq. Neçə illərdir, 100 illərdir ki, biz bu torpaqları, bu hakimiyyətdən qutarmamışıq. Bir yolu var, o da savaşdır. Axşamız xeyr, təşəkkür edirəm. Məncə bu qədər. Yaşadın Azərbaycan. Çox təşəkkür edirəm. Sağ olun. Sağ olun telefonunuzdan. Sayın Həmit Bey Paris'ten buyurun. Sonra Almanlı'nın eşit edecek. Helalik telefon kabul edemirik. Bu iki azimizden sonra telefon kabul edecek ki, hatta çok durmayasınız. Buyurun eşit edecek sizden Paris'ten. Bir daha ben selamlıyorum kısmetinizde Sayın Həmit Bey. Hı-hı. Alo. Bəli, buyurun. Bəli, ben sözlerimin başlamışında böyle başlayayım ki, hı-hı, İndi biz bu yerde o cürəsinə düşünüb və baxmalıyıq ki, zamanında azadlığı sövənlər və istiqlala çatanlar həmən düşüncənin və baxışın pəncərəsindən baxırdılar. Sözlərimi bunlarla başlamaq istəyirəm. Əziz və söyməli millətimizin xidmətinə. Biz əgər istəsək ki, azadlığı öz kadrında
öz çerçevesinde tarif ediyor. Bence bir dört bende de bunlar tarif ediyor. Onu ben ibaretli bunlardan. A bendin elə açıklayayım ki, siyasi azadlığı, yani azad düşünce ve azad danışıq. Onun içinde medyanın hədsiz derecede azadlığı, yani sansur ve ixtinaqı olmamakla. Kimi eləsək, bizə baxarsınız, yani bizim bu 85'i keçmiş dövlətlərimizdə ya Rıza Mehter'den bugün cin tutan Əhməd İncada gedər. Baxarsınız, her bir zaman İran çərçivəsinin içində təşrifatı və intisabı bir seçimlə olubdur. Öncədən seçilib sadəcə o özlərin məşruiyyət qazandırmaq üçün millət əllərində oyuncaq eləyiblər. Və bunun yanında azad seçib və seçilməyə malik olmağın. Məlisəf indi də birinci gerek müsəlman olasan, ikinci kişi olasan, üçüncü şiə olasan ki, bunlarda da yenə də indi heç bir zaman bu bizi millətləyə çatmır. Və ikinci bəndi ictimai azadlığın deyə bilirəm ki, o da dövlətin, o olan dövlətin bu məmləkət çərçivəsində orada yaşayan millətlərin şəxsi yaşayışına heç bir türlü qarışmaması, yəni qarışmağına haqqı olmamağına. Kimi eləsək, bu günlərdə hələ 33 ildir, biz görürük ki, bizim ya hanımlarımıza, ya ağalarımıza hər bir zaman bunlar yaşayışlarına bir növ elə bir çorun əlindən tutub, ya uşağın əlindən tutub yeridib, vəlivəsidirlər. Nə cür giyin, nə cür danış, hara get, haradan gəl, kiminlə otur, kiminlə dur. Dövlətin yalnız əgər özün tərifin bilsə, dövlət iş yaratmağa məcburdur, iş yeri yaratmağa məcburdur, daxili sərmayələri yığıb, xarici sərmayələri cəzb edib, orada yaşayan millətləyə yalnız və yalnız iş yeri yaradacaq, rifah yaradacaq, alışveriş qudrətin çoxaldacaq, təvərrümün önə getməyinin qarşısını alacaq. Məlisəf bizdə tam təsirli fabrikalarımız bağlanır və təvəzzüm hədsiz dərəcədə yuxarı gedir. Çünki bunların öz oğurluqlarının təsiratını bağışlayır. İndi üçüncüsü sekurta deyim ya bimini dərmanı deyim. Dövlətin vəzifəsidir ki, millətə ya işləyən, işləməyən, yaşlı, uşaq və ya əlil insanlarımıza ya anadan doğma və ya işdə hadisə üz vermiş insanlara buna sekorta bilmeyi dermanı verməlidir. Hələsək bizdə xəbər yoxdur. Dövlət bunlara yetişməkdən başqa şeylərə yetişir ki, onlar indi açıqlayacağım. Üçüncüsü, əmniyyət-i millidir. Bizə əmniyyət-i milli yaratmaqdan, yəni əcanib canibi quvvələrin tərəfindən bizi təhdid, təhlükə təhdid elərsə, onun qarşısını almaqdan bizə gətdiyi rübi vəhşətdir, eydamdır, daşqalaqdır, gəti üzvüdür və şikəncədir, təcavüzdür, təhqirdir, tənqiddir, bunlardır. Onun üçün bizim bu cümləmə, hələ ki 85 il rejimimizi görürük, rejimləri görürük, ya Rıza Mehterdən tutub bu günə qədər. Bəs biz bu cümləmə nə özümüzü alladıq, nə gələcək nəslin qarşısında mədlun olaq. Həqiqətdə bizlər çaba göstərməliyik. Həqiqətdə bizlər can qurmalıyıq. Biz bir aydın, aid, şəffaf gələcək üçün düşünməliyik. O nədir? O bir istiqlaldır. Yəni, bunu bir pərdə qeydim dala. Biz nə cür 5 ulduzlu, 6 ulduzlu belə hoteldə də yaşasaq, bizim həqqimiz yoxdur ayağımızın altındakı fəhişi belə dəyişə, belə bunu hotelin duvarının rəngini dəyişə və hətta bunun qurduğu o hotel tərəfinin, indi müdürünün tərəfindən, işçilərinin tərəfindən qoyan qanunlara da biz dəyişə bilmərik. Bəs o zaman biz burada bir müsafirik. İstədikləri zamanda bizi bu otaqdan o otağa da ala bilərlər. Onun üçün biz bugün Nəhmət Sayın Salih Bey gözəl bir misal vurdu zindanını. Mən də onu aynı fikrinə qarışıram.
yani eyni fikirde olduğunu söylemek istiyorum. Bu da ki, bir zindanı bu günlüğüme hele tutulması nameşrudur. Ah, beni ne için? Bizim bacımız Sima Didarı ne için bunu atalım? Kardeşimiz Seyit Metin Kuru ne için cez alalım? Sayın Abbas Beyli Sami'nin ne için bu kapıdan o kapıda zindan? Eher kalmadı, Erdebil kalmadı, Yezdi kalmadı, Tebil kalmadı. Adamın başında tüfleğe biz oluyor. Hele tutmalı nameşrudur hiç. Ondan sonra bölünme biz deyip buna düşünüyorsun. Ay burada kaşık bel oldu, koşkap bel oldu. Ay bu yanın altıma şey çıkıyor. Genem zindanbanı bel olsun. Ah, biz bulağına ne fayda alabildik. Eğer bulay bizi dünya medyasının karşısında yerimizi de değişe, altımızı da kuru eliye, yemeğimizi de yak eliye. Sabah ondan keçmişten mühkem bizi ezip ve suvumuzu çıkartacaklar. Hep biz neylemeliyiz? Biz bu hisarı, məhməsəni, biz bu zindanı dartıb yıxmalıyıq. Ta biz istiqlala sataq, ta biz aydınlığa sataq, ta biz gələcəyimiz öz əlimizdə olsun. Yoxsa zindanın içində bu otaqdan, bu bəndidən git o koridora, o koridordan git mən bu salona, bu salondan git o birisi hücrəyə, sillola. Ah, bundan nə olacaqdı? Məgər fərqi vardı. 7-ci qatda olursan ol ya yerin mertəbənin üstündə ya 7-ci qat yerin tərkində ol. Hər halda sən bir işıq görəsən. Gün işığı yox, bəlkə lamp işığı. Hər halda sən əmrlərinə itaat eləməlisən. Hər halda səni rəzalət ilə sürüyəcəklər. Hər halda sənin həqqini tapdalayıb başından vuracaqlar. Hər halda sənin varlığın, istiqlalın, ailün, yaşayışın ləzzəti səndən gedibdir. Sənə nə fərq eləyik? Biz bu günləmə fəqət və fəqət bir dənə yolumuz vardı. Bir zaman bizim hörmətli əzizimiz Sayın Salih bəy axırı görüldü. Söylədi ki, bizim millətimizdən istəyirəm ki, tam öyünün teknolojisinə, öyünün silah daşımasına hazırlıq aparsınlar. Çünkü sabahımız vardı. Hansı yumruq silahın karşısında müvəssəq olub, məcəl biz olaq. Hansı güllə yumruğu dəlməz, ürəyi dəlməz, bizim ürəyimizi dəlməyə. Biz nə qədər can verəcəyik, nə qədər qan verəcəyik, nə qədər şəhid verəcəyik, nə qədər millətimiz balavay naləsinə oturacaqdı. Salih bəy heç bir zaman büyünə qədər demədi hücum gətirəcəyik. Bu Fransada bir gözəl kəlmə işlədərlər. Bir atak, yəni həmlə, bir defans, yəni difa eləmə. Sayın Salih bəy buyurdu ki, difaya hazır olaq, hücuma yox. Bugün, baxın, Suriyədə Bəşar Əsəd öldürür. Bunun qarşısında silah götürmək. Aya, əgər cinayətdir, mən də cinayətkarım, Salih İldirim də cinayətkardır. Qəzzafinin qarşısında müxaliflər silah götürüb, istiqlal üçün, məmləkətdən qorumaq üçün, olan varlığın talayanların qarşısında dayanmaq üçün, əgər olay cinayətkardır, mən olaydan beş bətərəm. Bugün Yəmənə baxın, Tunisə baxın, Misrə baxın, dünyanın hər yeri, bu Fransaya baxaq. Məgər bu Fransada militerlər, məgər komitələr, məgər burada partizanlar yoxudur. Məgər bunlar istiqlalı üçün, məgər bunlar nazismin, faşistin qarşısında bunlar və ya elə həmən fanatik kilisaların qarşısında bunlar məgər mübarizə aparmayıb, məgər bunlar qan verməyib, məgər bunların mübarizləri adam öldürməyibdir. Olay ki, Sayın Salih bəyin bu sözünün qarşısında başlığırlarıydı, şəxsim olsun dəyəliydi. Bunlar rejimin və irançılığın qulluqçusuydu. İrançılar, o rasistlər, faşistlər, şovonizmlər öz ağzından çıxmırdı, dəllallarının ağzından çıxırdı, başlığırladırdı. Qarşıya gəlirdi bu üzdə, Urupada, özlərin reformistini görsədiydi, bizdə istiqlalçıları bir münafiqlər kimin və ya pepikaçılar kimin eyni səviyyə. Bu adamlar düşünürlər ki, təcrüyə, silaha. Biz heç bir zaman nə təcrüyə düşünmüşük, nə silaha düşünmüşük. Biz düşünmüşük istiqlala. Əgər məmləkətimiz işqal olub, oranı biz yerinin altın, yerinin üstün, millətin, kültürümüzü, dilimizi, varlığımızın istiqlalı uğrunda qan verməyə, can verməyə hazırıq. Bəli,
Eğer bu günahdır, ben çok günahkarım. Pes, biz bugün neyme milletimiz hazır olmalıdır. Her bir zaman cirikliğe hazır olmalıdır. Çünkü bugün neyme millet o kadar uyanıp, o kadar hazırdır ki, eynen buna benzer ki, yer benzindir. Bir balaca kuva bertti. O kovdan ot alacaktı. Necə misruldu? 17 gündə 30-50 hükumet getdi. Eyni o şəraiti rejim gözlüyür. Sağ qolu bəşərəsət gedir. O getdi, bu gedəcəkdir. Pəs o zaman, əgər bizim millətimiz bu günləmə, bizim hürmətli bacımız millət üzrə, istiqlalımız üzrə, dilimizin azadlığı üzrə bu günləmə, qaranlıq qurulayda işkəncələyə məruz qalı, yəni Sima Didar bacımız, Sima Didar hürmətli xanımımız, bəs bu günləmə, onun biz demeyen milyonlarla, demeyen 500 bin nəfərlə, 10 bin nəfər Təbrizin zindanının qabağında, o İngilab məhkəməsinin qarşısında 2 dənə yarım gün dayansa, təhdik nəfəyə çıxarsaq, biz rejimiz bir pillə yox, bir addım yox, bəlkə kilometrlər dala attıq, onu çıxarsaq Səid Mətinpur çıxacaqdır, onu çıxarsaq Əlizə Fərşi çıxacaqdır, onu çıxarsaq hər bir kimsə çıxacaq ki, heç bir daha tutmağa cəsarət eləməyəcəklər. Onun üçün hemen bir yedde indi bir günlərmə mən istəməyəm buradan o direkt o beləsinin adını deyəm ya federal adıyla ya federal demokrat adıyla və ya nə mücahid adıyla, kürd adıyla, hər İrançı adıyla, səltənət adıyla hər kəs oluyor olsun. Hər kəs bir günlərmə gələcək istiqlalın qarşısına daş atsa həqiqətdə xəyanət eləyibdir, həqiqətdə xaindir. İndi hansı dilinə oluyor olsun, hansı markla oluyor olsun, hansı paltarda oluyor olsun, kiravatlısından tutsun, əmmaməlisindən tutsun, çadralısından tutsun, bəzəhlisinə qədər. Heç fərqi yoxdur. Bizdə cins ayrımı yoxdur, din ayrımı yoxdur. Bizdə heç bir sağ-sol bir dənə yol var. Bu qatar yolu kimindir? Biz keçmişləyimizdən dərsə o pəncərədən baxmalıyıq. Mən sözümü əvvəlində ərz eləmişəm başlanışında. O pəncərədən baxmasaq yandır. Mən deməyəm ideolojik sahib olaq, o bir növ fəqət önümüzü görək. Yox. İdeolojik deyil bu. Bəlkə istiqlal uğrunda. Japonla Amerika savaşanda minidi bir nəfəri təyyariyə vuridi özün cəmiyə. Məmləkətin istiqlalı uğrunda. Şəxsinin uğrunda deyildi. Bugün Sima Didar şəxsi üstə getməyib dindana. Bizim istiqlalımız, millətimiz və azadlığımız uğrunda getdi. Onun üçün biz mübarizə aparmalıyıq. Bunun başqa yolu yoxdur. Təbsərəsi yoxdur. Bu maddə vahidədir da. Ondan sonra bizim indi onlar ki daş dığırladı bu Urupada. Mən heç içəridə bu cür sözlər yoxdur. Çünki həqiqətdə mənim bax günün ən azı 20 şəhəri ilə rabitəm var idi. İnanın içəridə əslən istiqlaldan sonra başqa bir şeylər yoxdur. O necə ki, bu da kiraqda orada hamı bəllidir da. Haray haray mən Türkəm deyirdik, Təbriz, Bakı, Ankara. Bu həqiqətdə əslən siyasətinin bir parçasıdır da bunun suarı. Və suar da bunun eyni siyasətidir. Yəni bu ikisi bir-birindən ayrılmış bir şey deyil ki. Buna yəni ayrı taptanıb ayrı toxunmayıbdır ki. Bir taptanıb bir toxunubdur. Onun üçün o iki deyil. Axı, mən hara faslar, hara bunu məna eləmək lazımdır. Gəlib bu zərr, kiravat vurub özü makyaj eləyib çıxmazınan burada, orada, kamera qabağına. Bunu əvvəl aydınlat, millətin əcək təsəsinə girsən. Dünən millət, mən xainəm, mən farsın yediyi tabağın istəyəm dibin yalıyam. Yox, istəyəm istiqlalın uğrunda. Önə gedən, bismillah, qolumu çırmala tür. O adam da ki, istəyir burada manifestasiyona çıxa. O adam da istəyir ki, burada bir aksiyona çıxa. O adam da ki, istəyir burada sevgi buya. O birisi qarşısını almasın. Qardaşım, özün gəlmirsən, yan təsir göstərmə, münafiqlik eləmə. Nəm lenzi vurursan, vur, çadra ölçsən, öl. Hansı yola girsən ki, münafiqlik eləmə. Qarnıvı otarma, milləti satma. Büyün nəmə? Yol başqadır, bugün hərəkət başqadır, bugün içəridə 40 il bundan qabaqcı düşüncələr yoxdur. Bugün içəridə başqa düşüncə var deyək, ya qurtuluş, ya ölüm. Ya qurtuluş, ya ölüm, bu çox gözəl bir mənalı bir sualdır. Bunu gəlin, adın qoyub ziyalı, inanın ki, heç ziyalı qədər yox,
gazotayan da değerli. Da ben buna ne diyeyim? Yani başka tapanmayan buna diyeyim. Baba sen gazotayansan, git gazotay. Yok ziyalısan, sen yol nişandır. Neyine memlekette pahla satan da var, emele de var, benna da var, döhtür de var. Sen de ne, ben bir siyasetçi, 10 neferle, 50 neferle danış, ondan sonra bir metot koya koyuyor. Avaya sercerden kalma, ben bu işi bilmeyen, ben bu belə deyelim öyle. O zaman sen danışma, koy danışanlar danışsın. Ve bundan sonra bizim azadlığımız, mesela bu üçüncü bendi buyurdu ki, şey bendinde ədyandı. Biz eləyə bildik içeride. Her dinli, din sahibi, indi Yahud olsun, Mesih olsun, Müslüman olsun veya aslen dini olmasın heç etki. Qardaşlıq, azadlıqda və bərabərlikdə çeçinməlidir. Məlisəf genə də indi yoxdur. Yəni, heç bir kimsə, heç bir zaman bu rejimlərdən, yəni bu 85 il keçdi, tabiyyünə qədər olmuş rejimlərdən bunu görənməyib. Son bəndi budur ki, bizim gələ coğrafiyayı istiqlalımız ola. O da budur ki, məmləkətimizin məsahəti bəllənə, bayrağı bəllənə, pulu bəllənə, parlamanı bəllənə, prezidenti bəllənə, bunun başbakanlığa bəllənə və dünyaya mənim ticarətim, elmim, kültürel üzəri, hünər üzəri, sport üzəri, siyasi, ticari, o zaman mənim məmləkətim deyirlər ki, mən kiməm? Və mənim didiklərim, bilgilərim o zaman dünyaya çıxar. Bugün axı mən nə qədər peşiyan əliyin altında əzilim. Bugün nə qədər mən tapdalanım Stariqani İraniya pes adında. Mən təşəkkür edirəm. Xalı bir dənə Fars əlini atıb xalı toxuyubdur. Hansı xalı Farsın gözü çor olubdur ilmə salmada? Hansı Farsın əlinə tikan batıbdır miyvə dəyməkdə? Yani Sayın Əhməd Bey, olub, inanın, onlarda da olub, niye olmuyor ki? Ama mesele budur ki, bizim öz dərdim, biz öz dərdimizi həll edirik. Elə mən də sizə bunu, bizim dərdimizin dərmanı, bizim dərdimizin dərmanı, din kəlamda istiqlaldır, istiqlaldır, istiqlal. Çox yani teşekkür. Mından qırağa gedən daş dığırladı, hamısı adından oluyor olsun. Makyajın dəyişə bilər bu adamlar, rəngin dəyişə bilər, foqulun, kravatın dəyişə bilər. Amma millet allanmır olaya. Daha millet ayınıb. Bugün nəmə media çok güzel açıqlaya bilir dünyada. Herkes internetdə qoşulur. Belə arada sırada içeride de birinin de olmasa obisinin varıdır. Ve Facebook'la, internetle, telefonla ve mahvalelerle her yandan dünyaya herkes qoşulur. İndi dünya o kadar da büyük değil. O kadar da sınırlar eşimin karşısını alabilmeyibdir. Onun için gəlin biz birləşə, gəlin sizi şərəfimiz birləşə, güc olaq, bir yumruq, bir ovuz, bir birlikdən düşüncə, bir ağız. Birlikdən deməyin də lütfen, çünkü birlik deyəndə sizə yaman deyəcək. Yox, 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 mənim birliyim İran deyil, məni başa düşün, mənim dinim Azərbaycanlıların arasında, siz Azərbaycanlılar arasında birlikdən desəz, sabahları ailəsə yaman deyəcək. Mənim Türk dünyası, mənim düşüncəm, varlığım, hecmonim, sellolum, molkolum Türkdür. Mənim heç bir zaman nə Kürdünə, nə Bəlutuna, nə Ərəbinə, nə Əcəminə, heç bizim nə zarba, çorba, çarba mənim deyil. Mənim hədəfim, danışığım, sözüm, cümləm, kələməm, quruluşuğu Türkdür, istiqlal. Mənim məqsədim budur ki, istiqlalımız olsun, çərçivamız bəllənsin, hər bir zadımız öz əlimizdə olsun, bunun içində herkes gelecek parlamanda azad seçkilere olacak, parlamenter olacak. Bunun içinde öz eyaletlerimiz, yani deyim ustanlığımız, Həmədan ustanımız, Erdəbil ustanımız, Təbriz ustanımız, Qərbi ustanımız, Əraq, bizim 9 tane eyaletimiz var. Bu 9'unun içinde federal da qurabilirler. Ama Alman federal var. Alman Fransa ile federal değil. Alman öz içinde federaldır. Bir milletli federalı. Ama özünün de çerçuvası var, bayrağı var, pulu var, ordusu var, prezidenti var. Bunun içinde ben deyim birleşe. Ben hiçbir zaman demedim. Ben de zarafata dedim ki. Yani siz, yok yok yok. Bunu ben hiçbir zaman dememişim. İcaza vereyim. Ben yani dilim lal ola o fikirle. Onu demirəm. Siz dediniz ki Azerbaycanlılar öz aramızda birleşek. Ben derim ki rejimin memurları, herkes ki Azerbaycanlıların arasında birleşmeden danışır, onu anabacı yamanı deyirlər. Yani deyirəm ki, sizə də deyəcəklər.
Ona göre dedim. Olaydan çok deyipler. Evet. Ona da kulağımız sinişip, o dalımızcan böhtan da deyipler. Evet. İftira da atıplar, yaman da deyipler. Ailemizi de tehdit edipler, ailemizi de tutuplar. Olay içi zindanda kalıp, olay bilir benimle danışıyorum. Olay içi, necə ki Sayın Əhməd Bey, söz veribsiz, 40 haramiləri atasız, mən də atacağım başqa 40 haramiləri. Buna da program qoyacaq. Olay içi gəlib bu televizyonda xiyanət edib, həqiqət də deyim. Olay içi bizim millətimizin önə getməkliyinin qarşısın, zimnin ki daş atıblar, qoymayıblar önə gedə, bəlkə səy eləyiblər, o göz yaxı, göz yaşı ilə axırdan yaşlar ki selə təbdil olub, o balaca qollar ki ota təbdil olub, onların qarşısını alsınlar. Həmən qollardır ki bugün traktor meydanlarında. Həmən göz yaşlarının əsəridir ki sel kimi millət axır. Milyonlar bugün insan ayağa qalxıbdır. Tarix nişan verməmişdi. Onun üçün deyəm. O yamanlar da desinler, eğer bizim dalımızdan atılan daşları biz yıksaydık bir qalağıdır, biz onlara gül görməliyik. Olsun desinler, ağızlığa da var olsun. Teşekkür ederim. Ne diyeyim de o xəlayiq hərki layiq. Böyle faslağın özünde bir söz var. El olan ləyaqəti onadır, onu danışırlar. Eğer olan düşüncəsi və o mərifətləri, varlıqları, şərəfləri, vicdanları olsa, o xadimin, o iki özün həqiqətdə varlığın fəda eləyib, fədai kimin millətinin və məmləkətinin, kültürünün öz sövümlü millətinin uğrunda çalışır, ona yaman demək yanı nə? Çox təşəkkür edirəm fikrinizdən, sağ olun. Mən sizdən təşəkkür edirəm. Sağ olun. Sizə uğurlay, millətimizə uğurlay və bir daha deyəm, millətimiz yatdığı tavana, yəni səqfə yazmalıdır. İstiqlal, istiqlal, İstiklal. Bundan sonra başka yolumuz yok. Teşekkür ederim. Çok sağ olun. Ben minnettarım. Sayın azizimiz Almandan Azər Əxş Bey danışsın. Sonra biz telefonlarımızda açıq qoyacağıq. Mən bəzi zindanların hakkında reportu hələ də saxlamışam. Adlarını çəkəcəm zindanlarımızın. Buyurun Sayın Hürmətli Azər Əxş müəllim Almandan. Eşdirik sizi. Selamun aleyküm Əhməd Bey. Hoş gördük sizi. Sizə və dostlarınızı da orada hazırdılar. Salam deyirəm ürəkdən. Çox təfərrüata keçmədən vaxtında yoxdur bilirəm. Bunu ərz edeyim ki, qardaşım. Əvvəl biz gərək öz sınırlarımızı, demişkən, öz sınırlarımızı gərək müəyyənləşdirək. Mərzilərimizi. Yəni, istiqlal istəyən, Azərbaycanın qurtuluşunu istəyən insanlarla onlar ki, zaman-zaman gəliblər, təfriqə salıblar. İrançılıq adı ilə, başqa adlarla, başqa unvanlarla istəyiblər bu azadlıq, istiqlal hərəkətin bir şəklinə parçalayalar, gərək onlarla qətiyyətlə gərək mərzlərimizi aydınlaşdıraq. Çünki mən belə inanıram ki, dünyada hər bir şey əzəl gündən bu günə qədər təkamül tapıb və gün bə gün kamilləşibdi. Əgər qərar olaydı hər pədidə bu dünyada olduğu kimin qalsaydı, üzdən üzə bağışlayın, bugün dünyanı qoxu götürmüşdü. Təsəvvür edirəm ki, bəzi dostlar ki vardılar, onlar hələ bu təkamüldən məhrumdular. Ona xatirdə elə həman o nala o mıxa vururlar ki, 40 il bundan qabaq vururdular. Qardaşım, o 40 il bundan qabaq keçdi. 40 il bundan qabaq bir dənə şah rejimi var idi, batdı, getdi, ya batırdılar, getdi. Bir dənə İslam rejimi gəlib, fanatik rejimi gəlib ki, o da batmaq üzərindədir. Bəs niyə sən ayılmısan axı? O zaman ki, sən öz milli kimliyini təşxis verə bilməyəsən, o milli kimlikdən müdafiə elə bilməsən, sən demək təkamül tapmayıbsan. Üzr istəyirəm, ama mən bunu o şəxslərə deyirəm ki, hələ o keçmiş dairədə öz dövrələrinə fırlanırlar. Bundan başqa, gəlirlər qardaşım, Səttarxanı, Bağırxanı, nə bilim,
xiyabanını, pişəvərini, Məmməd Əmir Rəsulzadəni filan əkslərin vururlar, nə bilim, böyüdürlər, tərif eləyirlər, nə bilim, onların barəsində danışırlar, eləyirlər. Sonra da gəlirlər, deyirlər, aha, tamamiyyət ərzi İran. Aha, qardaşım, sən ya yalan deyirsən, ya özü alladırsan, ya istəyirsən xalqı alladırsan. Onların adı ilə, onların əməlləri ilə, axı tamamiyyət ərzi tutmaz ki, əgər bir zaman rəhmətli Pişəvəri deyirdi ki, xod muxtarlıq o zamanına uyğun oldu, uyğun idi. Bugün əgər Pişəvəri rəhmətli yaşasaydı, qalsaydı, elə o da məndən səndən qabaq bu hərəkətin rəhbərliyində əlin alacaqdı, özdə istiqlaldan başqa bir şeyə razı olmayacaqdı. Budur bizim hədəfimiz. Azərbaycan millətinin təkcə qurtuluş yolu istiqlaldır. İstiqlaldan başqa heç bir şey bizi necat verə bilməz. Nə bilim gəlirlər, deyirlər ki, qanun əsasında yazılmış 15-ci maddə, nə bilim, 19-cu maddə, maddələri sayırlar filan, bunlar icra olsun. İstəyirəm heç o maddələr icra olunmasın. O maddələr, əvvələn ki, olmaz. Eləsələr də, özü də bir aldadıcı oyun olacaq bizim üçün yenə də. O maddələrlə bizim başımızı kəsəcəklər yenə də. Bizim yolumuz istiqlaldır, Əhməd bəy, dostlar, əzizlər, qardaşlar, eşidənlər. Heç bir yolumuz da yoxdur. Bu iftihardır ki, biz bunu və o düşünənlər, anlayanlar, bilənlər ki, əlhəmdülillah, bu günləri sayıları da milyonlara çatır. Zəyib anlayıblar ki, istiqlaldan başqa bir şey yoxdur və biz onun yolunda gərək təlaş edək. Və ya məsələn, bəziləri gəlir, deyir ki, siz demişkən, İranın nəfti var, biz əgər ayrılsaq, o nəftdən məhrum qalacaq. Axı, bununla, bu kəlmə ilə niyə bizi anladısınız? Nəyə Azərbaycanın nəfti yoxdur? Azərbaycanın hər yerinə bir barmaq qoysan, nəft çıxar. Əlan bu saat Azərbaycanın qızılın, mərmər daşın, gümüşün, nə bilim, qiymətli əşyaların torpaq altından çıxardırlar, daşıyırlar. Bunlar özü sirvətdir. Məgər qızıl sirvətdir? Məgər başqa şeylər sirvətdir? Azərbaycanın nəfti də var, qazı da var, hər bir şey də var. Amma kaş çox gözəl ki, indiyə kimin o yataqlar hələ əldəyməmiş qalıbdır. Ümidvaram yenə də qala. Tab bu millətin özünə nəsib olan, qarətgərlərə, nə bilim, hoqqabazlara, nə bilim, Azərbaycan düşmanlarına qismət olmuyor. Və bu, gələcəkdə 100-100 bizim millətimizin səadətinə xidmət edəcək bu sirvətdə. Bunlardan başqa, mən bilmirəm ki, vaxtım vardı ya yoxdur. Buyurun, buyurun. Sizdən indi biz telefonlarda yenə də açıq qoyuruq, telefon qəbul edəcəyik. Buyurun, sizdən eşidək. Ərz olsun ki, bir də ki, mən bütün Azərbaycanın daxilində olan, vətənimdə olan insanlar, mübariz insanlar, onların qarşısında mən baş əyirəm. Tək bətəkinin qarşısında baş əyirəm. Uşağından, böyüğündən, arvadından, qızından, kişisindən, qocasından, hamısının başında, qarşısında baş əyirəm. Onlar böyük insanlardılar. Onlar nəğd ölümün qabağında sinələrini açıblar. Amma bir şey də var. O belə deyil ki, biz bir iş görmürük, xaricdə gəlmişik, yaşayırıq, ya bizi xaricə göndəriblər yaşamağa, məcbur eləyiblər. Biz də burada, ay qardaşlar, ay dostlar, ay içəridə olan Azərbaycanlar, bilin, agah olun, sizin bütün səsizi biz yayırıq dünyaya. Mənim heç yadımdan çıxmaz, Əhməd bəy. Azərbaycan istiqlal tapanda ki, ermənilər hücum eləmişdi, bütün Qarabağ zadı almışdı, o cinayətləri, o qətlamları yaratmışdılar. Burada Konda, Bonda, nə bilim, Almanın müxtəlif şəhərlərində biz gedirdik orada, xalqına danışırdıq. Xalqa Azərbaycanı tanıtdırırdıq. Deyirdik ki, qardaşım, onlar deyirdilər ki, Azərbaycan erməniləri öldürübdir. Belə təbliğ eləmişlər. Bu, ermənilərin təbliği idi. Biz dedik, xeyr, cəryan bu deyil.
Ermeni Rus'un gücüyle hamleleyipti, gelip de Azerbaycan'ın torpaklarını işgal edipti, bizim torpaklarımızı işgal edipti ve böyle insan öldürüpti ve böyle cinayet edipti. Biz iller zahmet çektik, bizim dostlarımız doğrudan sağ olsunlar. Ne cür o Alman dil, o zaman da mesela Alman dili bilen Azerbaycanlılardan bir 20 yıldan kabak elbette çok az var idi. Belki çoklar da vardı, geçek bilirdiler. Bunları geçek başa saldık bu millete. Dedik baba mesele budur. Siz bunu anlayın ki biz mezlum vağı olmuşuz. Zalim başkasıdır ki özün mezlum gösterir. Biz bu hizmetleri elemişik ve indi de öz yani Güney Azerbaycan'da olan halkımızın sesin dünyaya daimen çattırırız ve çattıracağız. Ve her yerde gerek eğer soruştular menden ki haralısan Güney Azerbaycanlıyam. Ben İranlı diyorum ki mene ne var İran'la? İran yerinden dibinden batsın hiç kalkmasın. Mene ne var? Ben Azerbaycanlıyam. Öz vatanımın fikrinde olacağım. Öz milletimin fikrinde olacağım. Elbette bu kelmenik dedim İran yerinden bastı. Bunu söz gelişi dedim. Herhalde İran'da yaşayan başka milletler de var. O İran adlanan ülkede. Yani başka milletler konsept de var. Konsept olarak dedi siz yani. Zorlaklı olarak yok. Bəli, məsəl olarak dedim. Biz hatta mezlum Fars milletine de hürmet gayelik. Çünkü onlar da əziliz. Çünkü onlar da edam olur. Ah, biz yadımızdan çıkmayıp ki iller boyu bizle onlar bir sengerde vuruşmuşuq. Şahlıq əleyhinə, nə bilim, Xumeyni əleyhinə bir cəbhədə onlarla vuruşmuşuq. Mübarizə eləmişik. Onların içində de təmiz, azadxa adamlar var. Amma təəssüflə o əndazədə ki gərək ola deyir. Qaldı o başqa milleti Fars, o Tudeyi milleti Fars da zulmden cana gelipti. Sabah hele onun Fars, bir tane Fars öğreti teyir, o Kaşan'da ne bileyim, İsfahan'da ya Şiraz'da yaransa, onlar da özleri için orada bir tane hükümet kuracaklar. Ve onlar da hoşal olacaklar ki bir tane derdi sersiz hakimiyetleri olacak. Ama bizi bırakın kardeşim. Koyun biz işimizi görek. Bizim milletimiz kan verir, can verir. Bizim milletimiz cavanları zindanlarda şikence görür. İstiklal yolunda mübarizə eləyir. Tamamiyyət ərzi yolunda mübarizə eləmir bizim milletimiz daha. Keçdi o doğram. Benim tamamiyyət ərzi ne derdim edəcək? Benim tamamiyyət ərzim Güney Azerbaycan'ın bütün xəritəsidir. O benim tamamiyyət ərzimdir. Ərakdan, Savədən tutmuş ta bütün Azerbaycan Dərbəndə qədər. Bunlar benim vətənimdir. Başkası benim vətənim deyir ki. Ben çok teşekkür ederim. Ben artık çünkü bilirim ki şey yoktu ya demeye çok sözüm var. Ama ele burada meseleni xatmedirəm size ve başka dostlara muvaffaqiyyət arzu edirəm. Onlar da ki hələ də istəmirlər, bilərlər ki Azərbaycanlıdırlar. Onlara da nəsihət edirəm ki öz kimliyinizi, öz anaozun sütünə hörmət qoyun heç olmasa. Heç olmasa o ana ki sizə laylay, balam laylay deyibdi, ona hörmət qoyun. Gedib Farsa qarışmayın. Gedib tamamiyyət ərzi də davası eləməyin. Ah, tamamiyyət ərzi də sizə bir şey verməyəcəklər ki. Hala ki bu 80 ildə verilməyibdi. Çox... Verilməyib, gene verilməyəcək. Gene verilməyəcək, Allahcıdır. Ya bunlar da biçaralar allanıblar, onların əsiri olublar. Ya da ki gene de bir Allah'ın məsələ bunların içində Allah'a bir xət var ki bunları o tamamiyyət ərzi üçün hey təhrik eləyir, hey nəcür deyərlər, xət verir, hey bunlara ürək verir. Çox teşekkür. Olan şey deyir, Azərbaycan da tamamiyyət ərzi istəmir. Azərbaycan fəqət istiqlal istəyir, hiçbir zaz istəmir. Çox teşekkür ederim. Çox sağ ol, var olasan dostlara da salam. Sağ olun. Təbrizdən buyurun. Biz bir neçə telefonda qəbul edək. Sonra Sayın Salih Bey Kamrani ve Salih Bey İldirim'e sual gəlincə qayıdacaq. Buyurun Təbrizdən. Bəli. Hər vaxtınız xeyir, Əhməd Bey. Millət danışır. Buyurun Təbrizdən, eşidirik sizi. Hər vaxtınız xeyir, Əhməd Bey. Hər vaxtınız xeyir.
Şəntüş Tavraçı deyəm Təbrizdə. Hoş gördük. Sizdən yenidən danışmağıma şadam. Sayın Sadiq bəy və sair qonağınızı salamlayıram. Əhməd bəy, sizin televiziyonunuzda qonaqlarınız millətin qurtuluş yolunu göstərir. Dünyanın gündəmdəki xəbərlərini yayır. Bizim keçmişdə və bugünkü ziyalarımızı millətə tanıtdırır. Amma bunların hamısından üstün budur ki, bizə fürsət yaraldısınız. Müvafiq və müxalif öz fikrimizi, duyğumuzu və olaylara necə baxmağımızı açıqlayaq. Mən də bu fürsətdən faydalanıb öz fikrimi belə ortaya qoyuram ki, bizim topraqlarda, kitablarda yazılıbdır. 7000 il yaşayış olub. Hani bu 7000 illik millətin dili? Hani ana yasanın imal olması? Nədən 15-ci əsrdən danışanda ağzımıza hop vururlar? Astara ənzəli cilanın ki, tikab nə qədə bidrar, qurmu kürdün ki, Qarabağ ərmənin ki, bəs bizim, bizə nə qalacaq, biz harada yaşayacaq, harada əkib bedirəcəq? Yaşlı analarımız uşaqların icid edib fasustanlarına küləliqə göndərirlər. Bunun qarşısını nədir alacaq və minlərlə bütürcü suallar ki, məncə sadəcə bir yolu var, o da savaşdır. Bizim millət 100 ildir mədəni savaş aparır, amma bu dəfə savaş gələk qurtuluş üçün olsun. O gün yaxındadır. Dünya bu dövlətin əleyhinədir. Bu məmləkətin millətləri də hakimiyyətin əleyhinədir. Bəluç, Kürd, Ərəb. Gəlin oyaq olaq, vaxtı yetişəndə diz çinməyək. Bir kərə qızara-qızara savaşıb ölmək, min kərə sarala-sarala ölməkdən üstündür. Savaşa millət hazırlanmağa gələ amada olsun. Mənə verdiyiniz vaxta görə minnətdarım, sağ olun. Çox təşəkkür edirəm. Təbrizdən zəng eləmişdiniz. Bəli, Tehrandan və Güneydən. Güneydən əvvəl Güney 2. Buyurun, buyurun. Güneydən nömrə 2. Bəli, buyurun, xoş gördük. Salam, çox xoş gördük. Görünmürəm, Səhz Əhməd bəy və Günəş Dildi çalışan. Sağ olun. Buyurun. Söyündüm bugün Moğuzunu Milli Hərəkətə şəffafiyyətdən qabağa aparsız. Bir sorum var, onu sormaq istəyirdim. Buyurun. Necə ki bilirsiniz, Hizbi Demokrat Kürdistan hər zaman bizim topraqları göz dikib, hətta soyqırım edir. Millət hamısı bunu bilir, heç kəs də danınmaz. Hətta o yatanlar da danınmaz bunu. Kürdlər bugün Hizbi Kongre İranı Federalda baş rol kimi işləyirlər. Və aynı çirkin siyasətlərini aparırlar. Bunların başına o kongredə Azərbaycanlı Ziya Sədd oturubdu. Və yanında da çalışanlar var. Onlar da Azərbaycanlı çalışanlar vardır. Hər zaman da Demokrat Kürdistan orada ziddi Azərbaycan siyasətini qabağa aparır. Yalanım da yoxdur. Bunu da hamı bilir. İndi orada bizimkilər nədən oturublar mücəssəmə kimi? Geçən həftə bildiyiniz kimi Facebookda da yayıldı və saytlarda da gördük. Biz de o Hizbi Demokrat Kürdistan'ın başçısı Hizbi Washington'da Azerbaycan topraklarını Kürdistan'ın adına çıktı. Bunlar bu Ziya Sədd Bəyciyinin sözüm onadır. Niyə Azərbaycan topraqlarını qoymurlar? Niyə o gün getmədilər? Özü gedəmədilər. Bəlkə dostlar niyə getmədilər ora? O parlamana niyə getmədilər? Niyə müdəsəmə kimin otururlar? Əgər bir xəritələ azadı vardırsa qoysunlar aşağıya. Niyə? Fəqət elə ad daşıyır. Fəqət Azərbaycan adını daşıyırlar. Heç bir əməllərini görmürük biz. Mən əlbəttə doktor Ziya Sədd bizim çox hörmətli ziyalılarımızdandır. Özünü axtarıb tapacaq inşallah və soruşacaq. Doğrudan da bu mənim üçün şəxsən bir sualdır. Niyə yəni gəlir? Bir sözü kəsmək istəyirəm. Əhməd bəy, niyə gəlir milli fəalımızı axtaraq ki, tapaq? Milli fəalımız gəlir hər ləhzə bizim gözümüzün qabağında olur. Olsun, indi işi var, yəni yoxdur, indi Parisə gedibdir, Kanadada deyil. Yəni o mənada... Bu sormaya olsa Əziz Salih Hıldırım bəy və Salih Kamranı bəy cavab versinlər. Çox təşəkkür edirəm. Çox sevinirəm və sağ olun. Sizdən də təşəkkür edirəm. Çox sağ olun. Biz telefonlarımıza sürətlə qayıdaq. Tehran, Təbriz. Tehrandan əvvəl buyurun. Tehrandan. Biraz sürətləndirək, sonraya vaxt çatsın. Buyurun, xoş gördük sizi. Axşamınız xeyir olsun, hər vaxt xeyir olsun. Hər vaxt xeyir, xoş gördük. Sayın qonaqlara da xoş gördüm deyirəm. Mən də qoşuldum söhbətə, müzahim oldum.
Erzeli'nin bu dostlarımız ki buyurdular, elbette onlar menden aydın olarlar, onların nezerine ne hürmet kaylam. Buyurdular ki, ancak savaştı işin yolu. Savaşa girmeden de bir şey, evvelce Erzeli'yim, kimse bugün Azerbaycan'ın istiklalından suay ondan başka bir fikire, Azerbaycan'a bir fikir dedi. Benim fikrimce iştibahtı, yanaşır. Azerbaycan'ın yolu, Güney Azerbaycan'ın yolu ancak istiklaldı. Benim nezerimdi. Bir, bu istiklala biz necür yetişebileceğiz? Buna bizim aydınlarımız, ziyalarımız ve sureti türküsüm yaxşı başarmıram ve sureti pellekani bir dana format düzeltmelidirler. Ki biz evvel başka neyinemeliyik? Buna bir nefer aydın, roşan adam müşavir alıp emsal ayı doktor Ziya Sabrıda Şafi, ayı Sayın Salih Bey ve başkaları. Bunlar oturala, yani birleşme, təşkilatlaşma, oturala bahem bir neticeye yetişeler. O neticeni bize, yani biz Güneylilere ve Azerbaycanlara ve mecmue Azerbaycan'ın gəmin çekenlere oturalar getirirler. Elə günazın təribiyle. Bize yetirirler, bu zahmeti de koyarlar, baba siz zahmetini çekersiniz, sizin boynunuzda, siz de bunu inşallah kabul edersiniz. İran'da bak, biz bu İran olan memlekette bir noktadan hareket eləməliyik. Misal, İntihabat qabağdadır. Herkes Azerbaycanlıdır. Herkesin damarında Azerbaycan qanı var, Azerbaycanlı qanı vardı. Gerek gidip orada, elbette o müşavirədən sonra, o iblağıya ki sizin kanalınızdan, sizin televizyonunuzdan pəxş olacak, ondan sonra gidip orada şirkət eləməyə. Eğer siz o məcmu əbələ səlah biliblər, gidip orada şirkət eləməyə. O intihabatlar rəy verməyələr. Əməz intihabatı, riyasəti cümhuri, intihabatı, məclis, nümayəndəqan, şora və qeyri. İkincisi, bizim ustadlarımız İranın danışqalarına gedib tədris eləməsinlər. Eləməyələr. Yəni bu xərcdir, bu həzinədir, bu həzinəni gərək verə. Millət Azərbaycan, məcmui millət Azərbaycan bu həzinəni hər kəs öz ənazəsində çəkməlidir. Üç, əskər verməyələr. Əskər getməsə, Azərbaycanın milleti buradadır ki, dövlət bunları bir-birinin yanına, büyüncü dövlət bunları bir-birinin yanına koysa, görəcək İranla Azərbaycan arasında mübarizə gedir. Ondadır ki, bunlarda bir tədbir, o təbii de olsun, bunlar fikir edəcəklər, bir tədbir qoyacaqlar qabağa Azərbaycana. O nokta deyəcək, biz üzbəüz büyünləri dərvağı cəng ilə, davı ilə keçməyək, məsələn Kurdistan kimi, aparaq zəif halətdə, qeyri mütəşəkkil halətdə aparaq nirumuzu, enerjimizi verək bir dənə yağı düşmənlərinə. O məsaili bir surəti ərz elədim, çox şəffaf, müdəbbən bizim aydınlarımız oturala, cəmbətli eləyələ, əlbəttə təşkilatı, əlbəttə təşkilatı ki, əksəriyyət ona boyun qoyalar. Ondan sonra sizin televizyonun tərqindən elam ola və mərdüm Azərbaycan bugün ayanıbdılar. Gün yatmayıbdılar 20 il bundan qabaq kimi, 30 il bundan qabaq kimi. Gün və bu günah çıxandan bir yana 100-100 oyanıbdılar. O sizin televizyonunuzdan pəxş olanda millet roşan olar, dərbağı boyun qoyarlar ona. Yani mən əminəm 80%-dan izafəsi boyun qoyarlar ona. O halətdədir ki, otomatik olaraq mərdüm özü hazırlaşar da, silahlaşar da, o tədbiri ki dövlət görübdir, onun qabağında özü ilə anlaşırlar və bilər neynəməlidir, nə deməlidir. Fəqət gərək, ərz elədim, bir mərkəzdən ki, dərbağı nəmayəndəki milləti Azərbaycanı idarə edir və mürid qəbul mərdumu Azərbaycandır, milləti Azərbaycandır, o oradan dərbağı bir sürəsi iblaq ola və mərdumun qulağına yetişə. Mən əgər ərziz yoxdur, əmriz yoxdur, mən... Çox təşəkkür edirəm Tehrandan. Təbrizdən olan telefonumuz bağışlayın. Təbrizdən olan telefonumuz kəsildi. E-maillərin birini mən oxuyuram. Təbrizdən və Urumiyadan olan telefonlarımız kəsildi. Gəlincə tez qəbul edərik. Yazır ki, dərdimiz millətin bir bölümünün dərdinin farkında olmamalıdır. Olmamalılarıdır. Bizim dərdimiz millətin bir bölümünün zalim və acımasız bir övey anaya şirin şirin ana deməkdir. Millət sadə kəlmələrlə
ve sade şekilde devrim konseptinin konseptini anlamalıdır. Milletin zihninde devrimsel guideline çizilmelidir. Sağ olun Elxan. Elxan Bey'in de fikri belədir. Sayın Salih Bey, İldırım ve Sayın Salih Bey, yine de iki Salih olanda mən soyadından geçsəm yaxşıdır Kamrani Bey. Kamrani Bey, sizden başlayaq ve yani sizden qutaraq, sizin size son mikrofonu verək. Sonra Sayın Salih Bey, İldırım'a da mikrofon verəcəyik. Ve bu arada Güneydən telefon gəlirsə, telefon kabul eləyəcəyik. Ama aynı zamanda mən zindanlar hakkında dediğim kimi bir kısa da olsa report verəcəyim. Buyurun Sayın Kamrani Bey. Ben çok, son mikrofon ve fikirler. Yani imumiyetle fikirler, televizyondan gelen fikirler ya telefonlar herhalde demek olmaz ki %100 millet böyle fikirleşir ama bunlar da millettendiler. Yani bunlar da biz demirik ki herkes televizyona zahvurdu dedi de tamamdır Güney Azerbaycan böyle fikirleşir. Ama herhalde bunlar da var. Eksisinde biz görmürük. Buyurun. Ben de kulağa sırdım. Çok güzel fikirler söylendi içeriden, eşikten. Və keçəkdən də bu söylənən fikirlərin üstündə durmaq lazım. Valla, mövzu biraz geniş olduğu üçün mən də adət eləmişəm ki, o əvvəldə belirlənən, yəni müəyyən olan mövzuda qırağa, o mövzuda danışam. Şəffafiyyət mövzusuna gəlincə bir çox şeylə şəffaflaşmalıdır. Məsələn, biraz bundan qabaq bizi dərdlərdən danışdıq və o dərdlərə yol, çıxış yolu nədir? Müxtəlif fikirlər söyləndi. Bəlkə bir yanlışlıq da ola bilər ki, bu fikri kim dedi, bu sözü kim dedi? Mən öz fikrimi həm də bir açıqlıq olsun demək istəyirəm. Biri budur ki, Azərbaycan Milli Hərəkətinin bu günə qədər bir bəlli çərçivəsi var, bəlli bir mahiyyəti var, bəlli bir yolu və stratejisi var. Onun əsasında yeni, yəni dalqasını nəzərdə tutanda aşağı yuxarı bir 20-15 il ta 20-lə qədər nəzərdə tuturam. Bəlli bir çərçivədə hərəkət edir. Yəni mədəni şəkildə Azərbaycan Milli Hərəkəti, mən deyirəm Milli Hərəkət, Azərbaycan Milli Mədəni Hərəkəti demirəm. Azərbaycan Milli Azadlıq Hərəkəti demirəm. Azərbaycan Milli nə bilim, demokrasi hərəkəti demirəm, Azərbaycan Milli Siyasi Hərəkəti demirəm. Çünki sabah bunlar sifətdirlər də, çoxalacaq. Sabah da bir çıxıb deyəcək Milli İslam Hərəkətidir, Milli Türkiyə Hərəkəti, Milli nə hərəkəti. Yəni Azərbaycan Milli Hərəkətinin bu günə qədər ki tutduğu yol sivil, yəni rəviş anlamında, yöntəm anlamında silahsız bir mübarizə götürüb. Bu da Azərbaycanın, Azərbaycan millətinin və Milli Hərəkətinin bütünlüyünün tutduğu yoldur. İndi bunu dəyişdirib ayrı bir rəviş, ayrı bir metod seçməsini, daha doğrusu bu statikonu bir-birinə vurmaqda, bunu, yəni bir-birinə vurmaq anlamında yox, başqa bir yol, ayrı bir yol tövsiyə eləməkdə daha çox mən şəxs olaraq daha düşünməyə ehtiyacım var. Daha çox ayrı bir yolun cavab verilməsi üçün o yolları mütaliə eləyib, onun faydasının, həzinəsini ölçüb və bu umumi bir qərardır. Mənim, sənin, 5 adamın, 10 adamın dediyi ilə də bu məsələ olmaz. Millətlərin və hər hərəkətin əslində bir doğal, təbii bir yolu var və onun əsasında yəni hər hərəkətin tutduğu yol, yəni rəvişi və mahiyyəti bir-birindən ayrı bir şeylər deyil. Bir-birinə uyğun bir yollardır və zaman gəlişimi ilə doğal olaraq, təbii olaraq, orqanik olaraq dəyişə bilər. O dəyişməsi də ümumi bir konsensus əsasında, yəni ittifaqı nəzər əsasında, bu ittifaqı nəzərdə bir məhvildə, bir yerdə toplanma nəticəsində yox, orqanik şəkildə ittifaq düşə bilər. Amma bu o anlama gəlmir ki, heç kimin ondan başqa bir fikir söyləməyə haqqı yoxdur. Bizim də azadlığa, yəni mənim düşündüyüm qədər Azərbaycan Milli Hərəkətinin də azadlığa etiqadı var və müxtəlif fikirləri qarşılayır. Amma çıxış yolunu istiqlalda görənlər,
çıxış yolunu istiqlalda görənlər aya bunların haqqı var istiqlaldan danışdılar ya yox. Bir misal deyəcəyəm. Yəni bir dəsi qalxıb yox istiqlaldan danışmaq olmaz. Tamamiyyətlə ərzi bu cür oldu. Tamamiyyətlə ərzi hansısınınkidir? İrana aiddir. Nə bilim Azərbaycana aiddir. İstiqlaldan danışmaq üçün müşəxxəs bir dənə misal verəcəm. Bir dənə rəy Avropa İnsan Hakları Məhkəməsindən, Dadgahı Avropayı Hüquq Bəşərdən bir çox rəylər, mən birinə misal verirəm Yunanistandan. Bildiyiniz kimi Yunanda bir çoxlu məqduniyyəli yaşayır. Bəlkə də bugünkü məqduniyyədən daha çox Yunanda yaşayır. Və Yunanın bugün İttihadi Avropaya girmə maneələrinin böyük səbəblərindən biri budur ki, Yunan dövləti deyir ki, sən gələ Məqduni adını dəyişdirəsən. Məqduni adına ora girənməzsən. Çünki bir çox Məqduniyyəllər də Yunanın içindədir. İşim, bəhsim orasında da bir neçə dərnək yaranır orada. Dərnək, hələ partiya yox. Yunanistanın məhkəmələrinin biri qərar verir ki, bu dərnək, müşəxəsən bu adda bu dərnək, istiqlalçıdır. Orada yaşayan Məqduniyyəllərə istiqlal istəyir. Və onu bağlatdırırlar. O dərnəyin sahibləri, onu dolandıranlar təcdidi nəzər istəyirlər və Avropa Məhkəməsinə aparırlar. Avropa Məhkəməsi çox bir gözəl və ilginc bir rəy verir. Deyir ki, bunların hədəfi bizim düşündüyümüz qədər istiqlal, yəni bu ölkədən ayrılma bir hədəf ortaya qoymayıblar. Amma əgər belə bir hədəfləri də olmuş olsa, tüm mədəni şəkildə, silahsız şəkildə bu istəyi istəyirlər, 5 nəfər olur olsun, milyon nəfər olsun. Bütün konvansiyonlar və bu dövlətlərin qəbul elədiyi konvansiyonlar əsasında əgər mədəni şəkildə belə bir istək ortaya atsa, ona haqqı var və məhkəmənin bu dərnəyi iptal eləmə haqqı yoxmuş. Yəni, İstiqlal haqqı, hətta bir dərnək belə yarana, deyək ki, mən Azərbaycana, Güney Azərbaycana istiqlal istəyirəm, bu, bunun doğal və təbii haqqıdır. Qaldı ki, Azərbaycan millətinə biz keçmiş bərnamələrdə ilə bu günasibidən istiqlal haqqı nədir, haqqı təyin sərinəmiş, haqqı nədir, onu çox geniş, yəni biraz geniş boğduda açıqladıq və onun müxaliflərini də biz qarşılayırıq. Başqa fikirlər varsa, yox, belə bir fikrin, o, yəni belə bir haqq ola bilməz. Bunu heç kəs istəyə bilməz. Tamamiyyət ərzini kimsə sual altına apara bilməz. Belə fikir varsa, məntiqi şəkildə çıxsın, sözünü desin və cavabını da alsın. Bu da burdan. Azadlığa gedən yol. Azadlıq deyiləndə azadlığın bir çərçivəsi var. Yəni, azadlıq bir xələdə yaranmış bir şey deyil, boşluqda yaranmış bir şey deyil və hərc-mərc anlamında deyil, ibham anlamında da deyil. Azadlığın çərçivəsi var. Çərçivəsin zamanın məntiqi, yəni nəzəri və əməli məntiqi bəlirlər. O çərçivədə və o insanların, o toplumların, camiələrin dəyərləri və əsası çıxarları azadlığın çərçivəsini bəlirləyir. Kimsə qalxıb da gəlib azadlığa əbədi, əzəli bir çərçivə çizə bilməz. Bugünləri azadlığa, Azərbaycan millətinə, Güney Azərbaycan millətinə gedən yol, Güney Azərbaycanın azadlıq yolu, yolunun çərçivələri bəllidir. Bütün insan haqlarında gəlmiş standartlar, dəyərlər müşəxxəsdir. Və əgər bir toplum, bir cəmiyyət, millətdirsə, onun haqqı nədir? Bu da azadlığın çərçivələrindən biridir. Yəni, bütün bunları ortaya qoyduğumuzda Azərbaycanın hər anlamda müstəqilli olma haqqı da təsbit olur. Və bu fantezi bir məsələ də deyil. Yəni, sən nə qədər öz haqqını tanısan, nə qədər bir millət öz haqqını daha çox anlamlı, dərin və inamlı tanısa, daha çox ona çıxış yolu da axtaracaq və onun üçün daha çox
hazine verməyə də qatlaşacaq. Bu da bu anlamda. Amma qaldı ki, istiqlaldan başqa fikir söyləyənlər, aya bunlar xain, yox, mən onların xain olmasını düşünmürəm, amma mənim fikrimcə yanlış düşünürlər. İndi hər nə dəlil gətirirlər, gətirsinlər. Hər nə dəlil gətirirlər, gətirsinlər. Çünki ən azından bir yüzülə yaxın təcrübə varımızdır. Nəft və ya petrol argumentini, dəlilini ortaya atanlar var. Nə bilim, əgər istiqlal istərsəsə, əlbəttə, bugünkü bəhsimizdə daha çox bəhsə ehtiyacı var. Mən biraz fəqat işarə eləyib getirəm. Əgər istiqlal istərlərsə, onda iç qarqaşalar yanar, qan tökülər, millətlər bir-birinə geçər. Nə bilim, Güney Azərbaycan müstəqil olarsa, o zaman üçün nəfti yoxdur, özünü idarə eləyə bilməz, aclıq olar. Bunlar bir sürü, bir çoxu, yəni istiqlal məhcurəsini, istiqlal fikrini sual altına aparmaq üçün ortaya atılır. Bir dəsi də elə şəffafiyyət olmadan, aydınlaşma olmadığı səbəbdən bəzilər də buna inanır ki, belə bir şeylər var. Yəni, mən petrol, yəni iqtisad mütəxəssisi deyirəm. Amma nəft və qaz məsələsində İranın rezervləri nə mənədir? Ondan ən azı büdcə qanunu İranda modern şəkildə təsvib olandan bu günə qədər. İranın bugünləri nəftdən və qazdan gəliri, gələcək duruma. Nəfti qazın bir millətin ayaq üstə durmasında, öz milli mənafeyinə və səadətinə yetişməsində sırfən, yəni nəft və mahvə nəft, petrol və mahvə petrol, məxsusən Güney Azərbaycan milləti ilə ilgili nə qədər təsiri var. Bunları mən söz verirəm, fürsət olsa, İranın petrol anlaşmaları, qaz anlaşmaları, indiki durumu ona bir gün yəni olan bilgilərimi, məxsusən nəft, qaz, ticarət, uluslararası ticarət baxımı ilə, hüquq ticarət baxımı ilə bu məsələyə toxunaraq. Və bunu Azərbaycan üçün nə gətirib götürdüyünü də istiqlal yəni məsələsini gözdə tutaraq açıqlamağa çalışaram. Fəqət bir şey müşəxxəsdir. 100 ildir, əlbəttə 100 ildir nəftdən dərəmət götürülmür, amma 100 ilə yaxın bir nəftlə ilgili bir bəhslər var. Nəftin daha çox Məhəmməd Cişahan işisi olanda bu İsraillə ərəblərin arasında olan savaşlar zamanı daha çox yəni gəlirli zaman, bir də Əhmədinəcadın ikinci dövrəsində daha çox baha satılan zamanlardır. Azərbaycan coğrafiyasını, Güney Azərbaycan coğrafiyasını nəzərdə tutub, oranın nüfusunu, TOSA iqtisadını, sənətini və bir anlamda, yəni iqtisadını nəzərdə tutan da nəftdən gələn dəyərlə, büdcə, pul. Onu da biz gələk bu qanunlar əsasını, nəft qanunu əsasında, büdcə qanunu əsasında, divan-ı mühasibatın quzarışları qoyaq qabağımıza, görək gerçəkdən. Azərbaycana bu nəftdən nə qədər yetişir? Və ya sırf buna biz dayansaq, iş mən gerçəkdən üçün məsələni təxəssüs edirəm, mən bilmirəm Azərbaycan, Güney Azərbaycanda nə qədər nəft vardır, nə qədər yoxdur. Amma o olanlar əsasında danışır. Amma bunu mən bilirəm ki, İranın ümumi büdcəsindən Azərbaycana nə qədər büdcə yetişir? Aya, bu 100 ildə bu tutduğumuz yol, İranın bütünlüyü üçün verdiyimiz hər iqtisadi, yəni mali, cani, yəni bütün anlamıyla verdiyimiz enerjiləri hesablayanda və nəftdən gələn dəramətlər və gəlirləri də nəzərdə tutanda hangisi bu tərəzidə, hangisi çox çıxadır? Azərbaycan əgər özü öz başına olarsa, öz enerjisi azad olarsa, öz sirvətləri, yəni sirvət dediyimdə biz mən şəxsən gələcək, yəni vahəbi şeylərə də milləti ümidləndirmək istəmirəm. Yəni bunların hamısının, bunları əvamanə danışmaq olmaz. İqtisadi, siyasi və hüquqi bəhsləri var, yolları var. Biz bunları inşallah fürsət olsa danışacağıq.
başardığımız qədər yani açıqlamağa çalışacağıq. Azadlığa gedən yolda öz müqəddəratını təyin eləmək istiqlal anlamında ən böyük fürsətlərdən biridir. Ən böyük məncə də daha verimli yani yoludur. Amma bunu hansı yoluna, yani silahlı yoluna, silahsız yoluna, bunu millətin konsensusu, hərəkətin yani bütünlüyünün doğal doğal düşüncə və təvafığı təyin edilir. Amma populist olmasın deyə mənim şəxsən öz düşüncəm nədir? Mən bugünə qədər, yəni müşəxxəs olaraq, net olaraq bugünə qədər Azərbaycan Milli Hərəkətinin sivil yolundan daha çox nəticə aldığını verimli düşünmüşəm. Amma yaxın yəni son zamanlar üçün indidən heç bir şey deyə bilmərəm. Azərbaycan Milli Hərəkətinin, Azərbaycan Milli millətinə də öz mənafeyini, öz varlığını, öz istiqlalını, öz haqqı hakimiyyətini əldə etmək üçün insan haqları və uluslararası konvansiyonlar çərçivəsində özündən müdafiə etmə haqqını da hər zaman qayıl, yəni bir fərd olaraq, həm siyasi düşüncə olaraq, həm hüquqi düşüncə olaraq bu haqqı da Azərbaycan millətinə hər zaman qayıl olmuşam. İndi də qayıləm. Qaldı bir dənə içəridən vətəndaşlarımızdan Kürdistan məsələsinə toxundular ki, orada o xətər nə mənədir. Çox gözəl bir bəyaniyə, bəlkə ki, yox, kəsinlikdə siz də, Əhməd bəy, Sayın Salih bəy, siz də görürsünüz. Saytlarda, Güney Azərbaycan saytlarında da yayınlanıb, Urmu öyrənciləri, yəni onu biliyordu öyrənciləri, bir dənə gözəl bəyaniyə veriblər və gerçəkdən o xətərin, təhlükənin nə olduğunu da açıqlayıblar. Və mənim diqqətimi çəkən gözəl bir tərif veriblər terorizmə. Terorizm nə mənədir? Halbuki bütün millətlər, baxın, Avropa Birliyi, Türkiyə, Amerika, İran və bütün ölkələrin haqqı var, öz haqqları var, bunu da eyman eləyirlər. Ki, öz milli əmniyyət millilərini qorumaq üçün hər bir şeyə, o cümlədən terora tərif verirlər və parlamentlarında bunu müsəbbəb edirlər. Yəni, yəni de facto olaraq, faktisti olaraq Azərbaycan millətinin, Azərbaycan Milli Hərəkətinin də öz milli əmniyyətini qorumaq üçün terorizmə anlam və tərif vermə haqqı var. Ki, onun bir nümunəsi Urmiya öyrəncilər, Urmiya danışıqları son bəyaniyyələrində verirlər. Deyir ki, hər bir əməl ki, Batı Azərbaycanda, yəni Azərbaycan qərbdə, bugünkü yəni təqsimatı keşfəri əsasında baxsa, Azərbaycan qərbdə və Kürdistan iyalətində, ustanında ki, onun yarıya təqribən yaxını Azərbaycan torpağıdır və Azərbaycanlılar orada yaşayır. Hər bir əməli ki, istər silah, müstəqim silah gücü ilə, istər mafiyadan, silah qaçaqçılığından, nə bilim, başqa mafiyayı əməllərdən əldə edilmiş mali vasitələrlə, Azərbaycanda yumuşaq siyasətinə, Azərbaycanı təsərrüf eləmə ərazisinə sahib çıxma və gələcəkdə hər hansı bir ehtimal ki, bir qarış belə Azərbaycanın burada olan torpaqlarından ayrılma nəticəsi ehtimalını gücləndirə, bu bir dənə terroristi əməldir. Yəni, terorizm, məxsusən Azərbaycanı qərbdə gedən terror fəqət və fəqət Pejaçın və ya ona bənzərlərin xiyabanda, dağda onunu öldürməyinə ki, müstəqim birini hədəf alır, öldürür, o dəyir. Terrorun maddi rükünü bir cürm olaraq eləyə bilər silahına məhəqqəq olsun, eləyə bilər naməşru pullarına məhəqqəq olsun və bunun arxasında olanlar da mali, fikri dəstək verənlər bu cürmün mavinləridir, bizzat içində olanlar da müşarikət eləyənləridir.
İttifaqən biz, Əhməd bəy, bilirsiniz, yaxında Qurdat qiyamının il dönümü münasibəti ilə Berlində bir toplantı oldu. Biz bir gün, yəni bir günün daha çox bölümünü, orada olan dostlar bilirlər, bu məsələni tartışmağa çalışdıq. Və orada çoxlu dostlar vardılar. Bu məsələyə biz eyninə boyuna bu məsələyə çox diqqət yetirməyə çalışdıq. Bizim Kürt qonşularımızla ta Pişəvəri zamanı, ondan öncə belə müxtəlif münasibətlərimiz və sorunlarımız olub. Bizim millət, biz dediyimizdə bizim Azərbaycan milləti heç zaman onların torpağını öz torpağı bilməyib. Heç zaman onların əleyhinə silah açmayıb. Heç zaman onların torpaqlarını öz torpaqları bilməyib. Amma qısa tariximizi nəzərdə alsaq, baxın, Güynər Mahabad adlandıran soyuqbulağı Simitqonun həmləsi soyqırımı nəticəsində kürtləşdiriblər. Orada olan şəhərləri bəzisini kürtləşdiriblər. İndi də bu iddiadan əl çəkmirlər. Silahla, terrorla, nə bilim, mafiyaya fəaliyyətlərlə, silah qaçaqçılığı ilə, bu yandan da Cumhur İslamının yardımı ilə və bəzi bizi istəməyən uzun müddətli xarici dövlətlərin yardımı ilə orada bizim torpaqlarımıza sahib olma niyyətləri və bunu gerçəkləşdirmə niyyətləri açıq və aşkardır. Bunu görməmək sadəcə özünü yuxuya vurmaq anlamına gəlir. Məsələn, buna bənzəyir ki, Sovyetlər zamanı, yəni Şurəvi zamanı deyirdilər ki, bir zaman deyirdilər, insandır da, hamı insandır, nə ermənisi, nə Azərbaycan. Sonra bu, biraz dəyişimlər başlayanda, mühüm oldu ki, Şurəvinin, yəni bu, biz bir kommunistin iqtidarı yıxılsın, insanlar sonra Ermənistanla Azərbaycanda müşkülün həllilər. Gördünüz ki, 15 ölkə çıxdı onun içindən, hamısı bir türlü öz məsələlərin ayırt elədilər və öz hakimiyyətlərinə devam etdirirlər. Heç birisinin torpağı da işgal altında deyil, amma Azərbaycanın %20 torpağı indi də işgal altında. Bütün Azərbaycan o dərddən, o dərdin yarasını hələ sağlaya bilməyib. Yəni, bu məsələdə açıq aydın bir şeydir. Bəzən də bəzi dostlarımız sadiqanə və ya inanaraq Pişəvəri ilə Qazi Məhəmmədin anlaşmasını üzə çəkirlər. Orada bir anlaşma oldu. Nə bilim, orada Pişəvəri ilə Qazi Məhəmmədin anlaşması Kürdlərə 2-3 şəhərdə yalnız Azərbaycanın içində kültürəl, yəni fərhəngi bir xodmuxtarlıq verilmişdir. Ki, əlbəttə, o anlaşmalarda uluslararası, yəni hüquq-u beynəlmələr üsullarına dayanaraq o zamanda indi də Azərbaycan parlamanından və ya referandum şəkildə Azərbaycan millətinin təsbibindən keçməlidir. Azərbaycanlılar Pişəvərini, bayaq Pişəvəri olmayıdı, başqa bir lider olurdu o zaman, başqa bir dövlət başqanı olurdu. Bayaq Pişəvəri bir gün özü belə sağ olurdu. Yenə də o anayasasını özü hürmət qoyub onu və rayət eləyəcəkdir. Yəni, bunu millət təsvib edərsə, o həddə bunların xodmuxtarlığı da yerində idi. Amma bəziləri orada-burada görürük ki, İkəlli Azərbaycanın Kürdistanda, yəni Qurbə, Saqqız, nə bilim, bir çox şəhərlərimiz Kürdistanın içində olan şəhərləri heç ondan belə danışmırlar. Elə bir sanki bu təbii məsələdir, elə bu kütlərindir. Qərbi Azərbaycanda hələ indidən bəzisindən referandum deyir orada-burada, bəzisindən. Yəni, sanki öz malıdır, nədir istəsə, odur təslimdir. Bu millətin torpağıdır, bu Azərbaycanın torpağıdır. Bunun kimsənin haqqı yoxdur. Özündən, mən, sən, hər kim birinə bağışlaya. Hətta ən diktator millətini heçə sayan belə hakimiyyətlər belə o üzdə dolmuş olsa, anayasasında yazır ki, əgər mövzu, məsələ, torpaq alın-verin məsələsinə gəlincə, o həkmən gərək həm parlamanda bir çox yuxarı dərsədinə, yüzdəyinə təsib ola. Məsələn, çoğunluq yox, təqribən əksdə hamıya yaxın mənə təsib edir. Məsələn, 5-də 4 mənə təsib edir.
Ve ondan əlavə millet de bunu, bütün millet referandumdan getirdi. Ama görürük ki, müteessifane bir çoxları otururlar orada, burada, yani müzakirəyə, məsələn, bu şəraiti de yaradırlar, bu zihniyyeti de müqabil tərəfə. Müqabil tərəfdə heç bir dəyişim yoxdur, günü-gündən irəliləyir, günü-gündən təzə iddialar ortaya açır. Bu məsələ çox əhəmiyyətli və təhlükəli məsələdir. Və biz bunu mən hər zaman fürsət tapdığımda demişəm, bunu hər zaman biz gündəmdə saxlamalıyıq. O, bəli, bu cürdə, yəni başqa modeldə də suçlamağa, məsələn, loğus eləməyə çalışırlar. Biz kütlərlə düşmənik, yox, biz kütlərlə düşmən falan deyirik. Biz hər kəs ki, bizim torpağımıza milli, mənəvi, fiziki, coğrafiyayı varlığımıza göz dikib və onu parçalamağa, ona sağ çıxmağa çalışır, ondan qarşısında durmağa və özümüzdən müdafiə eləməyə, özümüzə haqq veririk. Əgər bu iddialarından vazgeçərlərsə, öz haqlarına qayıl olarlarsa, bizim qonşularımızdır və yəni, uluslararası münasibətlərdə də yəni, əbədi düşmən və əbədi dost da yoxdur. Milli mənafi, milli dəyərlər bunların hamısını təyin edir. Bu məsələni daha çox uzatmaq istəmirəm. Və azadlığa gedən yolda, təbii ki, yəni onda Azərbaycanın hara olması, yəni konkret, şəffaf, Azərbaycan haradır, torpağı haradır. Hangi bu indiki İranda 31-32 ustandan neçə ustan Azərbaycan? Bunu biz vizyon yaratmalıyıq, şəffaflaşdırmalıyıq, dəqiqləşdirməliyik ki, bura Azərbaycandır və Azərbaycan da öz müqəddəratını əldə etmək istəyir. Və bu bir xahiş, təmanna, fantezi bir əməllər də deyil. Azərbaycan aydınının vəzifəsidir bu işi görə. Əlbəttə Kürt məsələsi haqqında Sayın Salih Bəy Kamranı, Kürt məsələsi haqqında önümüzdəki həftədə bir proqramımız vardı. Nəzərdə tutmuşuq inşallah bəlkə oldu. Çox biz, gözəl olar. Olar. Yəni bizim bir şəffafiyyət gətirmək üçün Əhməd bəy bunu demək istəyirəm. Biri budur ki, gerçəkdən gün bu gündə zamanı yetişib ki, Güney Azərbaycanın coğrafiyasını millətə tanıt, yəni şəffaflaşdırmaq zorundayıq. Bu məsələni Kürtlərlə ilgili və eyni halda Farslarla ilgili. Bizim sınırlarımız aradı. Tehran və Tehranda yaşayan Azərbaycanlılar üçün bunu da mən sizlə də öncədən də danışmışdım, bir çoxlarla da danışmışdım. Bəli. Bu məsələdə biz daha şəffafiyyət gətirməliyik və onlara bir istiqlalçısı istiqlal atısı ilə, federalçısı federal atısı ilə Tehranda yaşayan Azərbaycanlılar üçün və Tehranın özünə bizzat fikrini aydınlaşdırmalı. Bir çox şeylərin daha zamanı yetişib ki, Əhməd bəy, şəffaflaşsın. Yəni bu şəffaflaşma hərəkətin də bir türlü önünə açır. Və bu da hər kəsin, bir mənim, sənin, 5 adamın, 10 adamın, 1000 adamın vəzifəsidir. Hamının vəzifəsidir. Mən çox daha sözü uzatmaq istəmirəm. Təşəkkür edirəm mənə verdiyiniz fürsət üçün. Və mənə qulaq asanlardan. Çox təşəkkür edirəm. Sayın Salih bəy Kamranı təşəkkürlər. Minnətdarım. Yenə də eşidəcəyik inşallah. Sayın Salih bəy İldırım, sizə qayıdırıq. Son olaraq mikrofonu sizə veririk. Buyurun lütfən. Çox sağ olun. Mən bütün qatılan dostlarımıza hamısını sayğılarımı bildirirəm, düşüncələrini paylaşdılar bizimlə. Özəlliklə də Cüneydən gələn mesajlar çox sevindirici və ürək sözlərimizdir. Bu bir seri afiyet tələblər ki, oturublar. Deyirlər ki, qanun əsası və ya şikayətlə Həzrəti Ayətullah Üzma Xameneyə şikayətlə haqqımızı tələb eləyəcəklər. Baxın, bu bizim gəncimizin təşxisidir, doğru təşxisidir, doğru analizidir vəziyyətdən. Heç bir qurtuluşda mübarizəsiz, savaşsız, tavansız olmuyordu. Heç bir hüququ da deməyə gətirib təqdim eləməzdir. Allah, şahı saldıq biz taxtdan. Şahı biz taxtdan saldıq. Biz deyirəm, buna görə ki, mən özüm o inqilabda olmuşam, nə qədər fəaliyyət göstərmişəm, biz saldıq. Şah gedən deyil. Şahın tancıları xiyabanlarda və təyyar helikopterlə millətə güllə atırdılar. Amma dayandıq. Qalib gəldi. Və ya məsələn, bu son illərdə bağımsızlıq alan dövlətlərə baxaq. Azərbaycan, Türkmənistan,
Kırgızistan, Kazakistan, İstonya, Latvia, Litva, Bosna, ondan Kosova, Makedonya, Montenegro ve son olarak bu Güney Sudan'a bakar. Bunların hamısı aşağı yukarı, hamısında Çekoslovakya istisna olarak kansız olmuyor. Hamısında kan tökülür, savaş olur. Ve savaş neticesinde boşuna getirip işgalçı senin toprağın vermez. Ve ele ona dayanarak mizanı bu için ne kadar kan tökülüp, ne kadar dava olup, ne kadar rahat olubdu, bu aslında o işgal olunan veya o hakimiyetten asılıdır. Yani bizi çok kınamasınlar ki, husunete çekilsin. Husuneti birinci işgalçı ve hakimiyet yaradır. Ve mübarizənin metodunu da biz təkcə təyin eləmirik. Mübarizənin metodunun əsas təyinləşməsində hakimiyyətin rolu daha çoxdur. Yəni onun necə yanaşması? Əgər hakimiyyət demokratik hakimiyyətdirsə, təbii ki, bu mübarizə müsalimət hamiz yollarla həll olunur. Məsələn, deyək bizlərin bugün Fransa'da, bugün məsələn, deyək Amerika'da, bugün Kanada'da silahlı savaş getmez. Çünkü otururlar, demokrasi o derece vardır ki, məhkəmiyə çəksinlər, otursunlar, televizyonda bəhsə qoysunlar, debatə qoysunlar, milletin rəyinə müraciət eləsinlər və milletin rəyinlə həll eləsinlər. Amma İran kimi bir yerdə ya Suriye kimi bir yerdə ki, elə dövlətə şübhələnsələr ki, dövlətə qarşısız, onun cevabı güllədir, öldürməkdir, işkəncədir, yox eləməkdir, burada daha başka seçeneceğin yoktu. Yani rejimin yanaşması, bu rejimdir ki bize təhmil edəcək. Biz onu silahla vurup çıxadaq, ya rejimdir ki deyəcək ki bu millet məni istəmir, mən yığışdırım çətəmi çütəmi gedim. Yani biz silahı da alatsaq rejim vadar edildi. Ve müqəddəsdir, buna göre ki biz dif edirik. Biz özümüzden dif edirik, biz varlığımızdan dif edirik, bir milletin qarətindən dif edirik. Biz kimin toprağına təcavüzə getmirik ki. Biz təcavüz üçün, işgalçını qurtarmaq üçün bütün dünya qanunlarına hər bir vəsilədən istifadə məşrudur. İşgalçını çıxartmaq üçün hər şey məşrudur. Nə elə bilərsən sən ki, işgalçını çıxartasan məşrudur. Baxın, bəlkün dostumuz qəşə misal vurdu. Japonlular çıxırdı, təyyarənin gedirdi, vururdu cəmiyə, özünü döldürürdü, Amerikalını döldürdü. Veya nazistlerin karşısında nece mübarizeler olubdu. Yani bu meşrudur. İşgalçını çatmak için her şey eləsən meşrudur, haqqındır. Ona haqdır ki gəlib sən toprağını işgal edibdir. Ona göre hatta bu mübarizədə biz dəfələrlə bunu demişik. Bu mübarizədə dedi ki qan da töküləcəkdir. Biz istəmirik. Bizim Güney Azərbaycan İstiqlal Partiyası olarak birinci seçeneğimiz demokratik diplomatik yolları tercih edildi. Ama aynı zamanda inqilabi haklar da bizim hakkımızdır. Çünkü bilirik, İran kimi ölçede, diktator, totaliter ölçede, işgal olunmuş topraklarda demokrasiyle həll olunmaz. Gücün olmazsa, güc göstermezsen ise hiç de sensizden kulağı asmaz. Ve ona göre de ki, millet çıxır xiyabana. Millet bugün xiyabanda öz gücünü gösterir. Bunlar mesajlardırlar hakimiyyete. Bugün çıxaram xiyabana, yumuşakça deyelim ki, haray haray mən Türkiyəm. Təbriz, Bakı, Ankara, bir sara faslar hara. Anlamazsansa, sən buna güllü açarsansa, bunu tutarsansa, bunu öldürersense, ordunu yerleştirersense, mən de məcburam sənin dilinde danışım. O zaman mən de ordumu təşkil edeceğim. O zaman mən de səndən tam öz dilinde danışacağım. Çünkü sən mənim sözümü eşitmədin. Sən millətin rəyini, səsini eşitmədin. Millətin səsinə qulaq asmadın, qoymadın millət səsini. Nümayiş elətdirsin, rəyini nümayiş elətdirsin. Ona görə də atalar deyiblər, iyit bir dəfə ölər, qorxaq min dəfə ölər. Bir seri bizi rəzalətdə saxlamaq istəyirlər ki, ölüm qorxusu vardı, min dəfə öldürürlər, hər gün min dəfə ölürük, min dəfə təhqir oluruq, tariximiz talan olur, kimliyimiz əzilir, farsın çəhməsinin altında, totunun altında yox oluruq, ona o rəzil yaşamağa razı olur. Bir dəfə iyit kimi. Qəhrəman iyit bir dəfə ölər. Bir dəfə iyit kimi çıxacaq. Ya öləcək. Sonu bunun, yəni sonucu budur. Hamımız bir gün öləcək də. Kim dünya qaldıqca tutub qalacaqdır ki? İndi istər mən məsələn 80 yaşımda ölüm, istər 40 yaşımda, 50 yaşımda ölüm.
bir gün ölüp gideceğim burada. Ama 80 yıl rezalette yaşamaktansa ben tercih ederim. Ben sağlıldırım tercih ederim ki bir ay azat yaşayayım. Bir gün azat yaşayayım. Müstakil Azerbaycan'ı görürüm ve benim tersimler darar. Ben ona razıyım. Onu eləmişim. Onda mənim vicdanım rahatdır. Onda mənim ölüm, həyat, məmatın mənası yoxdur. Ona görə biz bu dövlətlərin, bu bağımsız dəvalarına baxanda bizim bir dənə təkcə yolumuz, yenə də təkid edirəm, istiqlaldan başqa yol yaratmadı, milləti caydırmadı, farsə hakimiyyətə zaman qazandırmaqdır, şərait qazandırmaqdır, şəhidlərimizə arxa çevirməkdir, amalımıza arxa çevirməkdir və o istiqlala gedən yolumuzda təbiidir ki, milli dəfələrlə demişik, milli hazırlığımız, təşkilatlanmağımız və nəhayət dedi ki, nəhayəti bu məsələnin, mübarizənin nəhayəti savaşdan keçəcəkdir. O savaşa hazır olmalıyıq. Bugün İran çox kritik bir vəziyyətdə. İran hakimiyyəti bir-birini didişməkdədir, yox eləməkdədir, hətta rəis cümhuru əz eləməyə qədər bunlar öz işlərində ixtilafları vardır. O tərəfdən yaşıllarla ixtilafları, bu tərəfdən dünyada mövqeyyətlərini əldə vermişlər. Sipahla ittilatın arasında ixtilaflar. İran adlanan ölkədə bir qanlı savaş çıxacaq. Bunu biz istəyə-istəməyək. Biz razı olaq ya olmayaq. Bizim iradəmizdən xaric bu olacaqdır. Biz hazır olsaq, burada ən az tələfatla qurtulmuş olacaq. Biz hazır olsaq burada az itki ilə qurtaracaq. Amma hazır olmasaq bizi məhv eləyəcəklər. Bunu bilin. Bir tariximizə baxaq. 3 dəfə, 4 dəfə qətlam olmuşuq. Kütlərdən misal vurdular dostlarımız. Ki, kütlərin silahlı qüvvələri, kütlərin Azərbaycana olan iddiaları, onun da qarşısında bizim silahlı qüvvələrimiz olmayana qədər təbiidir ki, kürt nə məktubla durar orada, nə diplomasi ilə durar orada, nə xahiş təmənna ilə durar orada, nə ağaçsan kürtsən demək ilə durar orada, nə gül göndərmək ilə. O zaman görsə ki, Azərbaycana yeriyəndə onun qarşısında əlində olduğu silah kimin cavab verəcək və ya ondan güclü silahlar cavab verəcək, onda cürət eləməz Azərbaycana. Nə Fars, nə Kürt, nə Erməsi, heç kimsə. Amma biz əliyana otursaq, təbii ki, bizdən zəif, un qat zəif demək toplumlar əlində silah olsa gələcək. Necə ki, Fars bizdən iki dəfə zəifdir. Farsın nə qədər nüfuzu vardır ki, İranın adlanan ölkədə insanları işqalda saxlayıbdır. 30%-dir, 70% işqalda saxlayıbdır. Niyə? Çünki bu bizlərin əlində silah yoxdur. Tutup da deyirlər ki, aha biz mədəniyyik, biz elə yazarıq, biz qanundan tələb edirik, hakimiyyətdən, hükumətdən tələb edirik, buyurun, qanunu icra edin. Bu qanun yazılmayıb ki, icra olunsun. İran kimi yerdə qanun icra olunmaz. Bəs biz o zamana kimin ki, gücə çevrilməmişik və öz gücümüzü, özümüzü qorumağı, müdafiəni bacarmamışıq, bizə hər gün təhdid vardır, hər gün bizim üzərimizdə təhlükə vardır. Onu dəf eləməyin ilk addımı təşkilatlanmaq, siyasi qrupların, hizblərin təşkilatlanması və nəhayətdə silahlanaraq özümüzü müdafiə hazır olmaq. Yəni, bu bölgədə bunu mən demiş olum, hər kəs də eşitmiş olsun ki, biz istəməyə bu bölgədə qanlı savaş gedəcək. Və bu qanlı savaşı da elə Tehran başlatacaq. Elə bu rejim başladacaqdır. Bu gün sabah görəcək Əhmədinəcadla, bunu mən 2 il bundan qabaq demişəm ki, İranda qarşı durma silahlı iç savaşına geçəcəkdir, hazır olmalı. Təbii ki, o zaman hazır olmasaq, kütlərdə basıb gəlb toprağımızı alacaqlar. Və bu üçün də Cüneydən Cənədə dostumuz zəncələrdir ki, demək, Kongre İraniyanı federal, demək, Azərbaycana iddia edir. Təbii ki, Kongre İraniyanı federal, Hizbi Kürdistanı demokratın oyuncağıdır. Siyasətlərini irəli aparmaq üçün, qabağa aparmaq üçün orada gətirib 5-3 dənə də Azərbaycanını adda, üzdə Azərbaycanını qoyub, Raşid desin, Azərbaycanlılar da buradadır. Xəzərin əleyhinə bəyanət verir, deyir ki, Xəzərin 50% İranındır. Gedib bu tərəfdən PKK-dən Qəndil dağlarında müdafiə edir, Türkiyəni məhkum edir və Azərbaycanın həmən o tərkibdə Azərbaycanın şəhərləri rəsmən daha Kürdistan deyə sağırılır və heç kəs də reaksiya görsətmir. Yəni, bugün
Hicri Tişak'tan danışır televizyondan ve diyor ki Sulduz, Salmaz, Urmiye, Hoy, Maçı, Meren'de kadar Kürdistan deyir. Öyle bu dostlarla da bir yerdir, eşidirler onu. Hiçbirisi de reaksiyonu göstermediler. Ve son olay ki buyurdular, işaretlediler Washington'daki görüş. Bunu da müşahhasen, qəsdən hizbi demokrat məsləhət bilmir ki Azərbaycanlılar orada olsun. Çünkü o qismət yerleri demək deyil, bu dəfə Azərbaycanın bütün ərazisinə iddia da olub Amerika'dan. Kürt dövlətinin Azərbaycan ərazisində qurulmasına yardım istəyəcəkdi. Təbiidir ki, onda da o dostlarının orada olması məsləhət görünmürdü. Buna biz deyil, buna Kongre İraniyanı federalda üzv olan Azərbaycanlılar cavab verməlidir. Keçənlərdə mənə bu sualı verdilər ki, siz Hicrinin filan televizyondan danışığında Azərbaycan şəhərlərini Kürdistan adlandırılmasına münasibətiniz nədir? Bizim münasibətimiz kəsinliklə çox-çox əvvəldən açıqca qoyulubdur və müşəxəsən də Hizbi Demokrata və başqa cərəyənlərə müşəxəs və kətbi olaraq müraciət eləmişik ki, Azərbaycanın ərazisinə bir santımına da göz tiksəniz, bizi qarşınızda görəcəksiniz. Və bu savaşın, yəni Azərbaycana cəng elan eləmiş olursunuz və bunun sonunda da siz uduzacaqsınız. Ona görə ağıllı olun, öz yerinizdə oturun və Azərbaycandan ərazi iddiasından əl çəkin. Hətta bu iddiaların üzərində biz 3 dənə Kürt təşkilatını, 3 dənə Kürt təşkilatını Cephi, Milal, Bəra, Həqqi təyini sərnivişdən eşiyə ötürmüşük. Qovmuşuq, rəsmən qovmuşuq. Çünki Azərbaycandan ərazi iddia edirlər. Çünki xəritələrini demişik, ya xəritəzi dəyişdirəsiniz, ya da loqozu dəyişdirəsiniz. Çünki loqozu xəritəzi dəyişdirəsiniz, ya da cəhçibədən gidəsiniz. Çünki sizin xəritəzdə Azərbaycanın şəhərləri Kürdistan göstərilir. Biz bir santim toprağımızdan kimsəyə pay verməyəcək və son damla qanımıza qədər müdafiə edəcək, vuruşacaq və nə topraq, nə dil, nə də istiqlaliyyət bu referandumla, bilmirəm, o bu məmləkətin başqasının rəyinin dəyişiləcək deyil. Bunlar qati bir dənə millətin haqqıdır və ərazimizi nə referandum adı ilə, nə demokrasi adı ilə, nə bəxşiş adı ilə bir santımını da kimsəyə verməyəcək. Onun da sadəcə və sadəcə müdafiə yolu, müdafiə formu dediyim kimi bizim milli ordumuzun təşkil olunmasıdır. Milli ordumuz nə cür təşkil olur? Elə bugün milli faallarımız bugün mübarizəyə hazırlaşır, həmən o milli ordunun bünövrəsini qoymuş olur. Biz bu məsələlərdə əsla kompromisə gedən deyilik. Heç bir kəsə, hətta onlar ki, şantajla gəlirlər deyirlər ki, Pişəvəri ilə Qazi Məhəmmədin anlaşması, bunların arasında anlaşma yoxdur. Varsa qoyun ortalığa. Hansı sənəd, hansı mərzlə çəkilib, hansı xəritə çəkilibdir? Heç bir mərz çəkilməyibdir. Əslən, Kürdistan dövləti müstəqildir. Milli hükumətdə Pişəvəri, demək Qazi Məhəmmədi Kürd əşirətinin başı olduğu üçün yığıbdı və ona orada bir dənə muxtar Azərbaycan dövlətinin içində bir muxtar dövlət, muxtar demək dövlət təşkil edildi. Müstəqil dövlət deyil. Azərbaycan dövlətinin içindədir. Bunu gətirib də İndi gətirib yalandan iddia edirlər ki, Pişəvəri ilə məhzlər anlaşılıbdır, nələr anlaşılıbdır. Əvvələn beləncə bir anlaşma yoxdur. Yəni, Kürdistan dövləti yoxdur ki, müstəqil deyil. Azərbaycanın içində, Azərbaycan dövlətinin içində Kürdistan dövləti var. Kürdistan dövlətinin müdafiəsini də, ordusunu da, hər bir şeyini də, büdcəsini də Azərbaycan verirdi. Pişəvəri veribdir. O yüzden də beləncə bir anlaşma yoxdur. Hətta olsa da belə, bugün keçərlidir. Yəni, kimsə əvvələn o parlamentdən geçməlidir. Hətta geçmişdə bir dənə parlamentimiz xəta eləyibsə, biz məhkum deyirik ki, bugün onu qəbul eləyək. Baş geçmişdə elə həmən bu millət Xumeyninin, ya Cümhuri İslamiyyə 99% rəy verdi. Biz madamın ömrü məhkum o Cümhuri İslamını qəbul eləməyə deyil. Yəni, geçmişdə bir qərar verilibsə, əgər o qərar hətta parlamandan da geçibsə ki, geçməyibdir, belə bir şey olmayıbdır. Yenə də o milaş deyir ki, biz bugün o qərarı hətmən cəyib boyunayıq və məhkumuq məsələn üçün 50 il, 60 il, 80 il bundan qabaq bilən qərar veriblər, biz ona tabi olaq. Yox, bugün dünya gəlişməkdədir, bizim iradəmiz bugün təyinləşdirir. Bizim iradəmizi də
demək millət olaraq ortalığa qoymağımıza birləşməli, təşkilatlanmalıyıq, mütəşəkkilləşməli, hizbləşməli və onun nizami, siyasi, iqtisadi qollarını təşkil edib və nəhayətdə dövlətimizi qurmağa getməliyik. Bizim bir tək yolumuz var, ikinci yol yoxdur, yalandır. O, bunun bircə dənə və təkcə dənə yolu var, iki yol yoxdur. Hər kəsi başqa yol deyil, yalan deyil, bizi alladır, yanlış yollara çəkir. Bizim bir tək yolumuz o da bağımsızlıq, istiqlal və müstəqil Güney Azərbaycandır. Tahirə Qudretlinin bir dənə qəşək şeiri var, deyir ki, xaol bi konci ləb yeki, törreyi müşk fam dü. Vay bi halı murğ dil, danə yeki bu dam dü. Bir dənə dənədir, iki dənə tələdir. Yüz dənə tələdir. Yol bir dənə, qurtuluş bir dənədir. Möhtəsəbəsdir, şeyxü mən, söhbəti eşq dərmiyan, vəşkək önəm mücabışan. Poxta yeçiyib, xan, dü. Dərd buradadır. Bizim bir dənə yolumuz vardır. Bir dənə dənə vardır. O da nədir? O qurtuluş, bağımsızlıqdır, istiqlaliyyətdir. Azadlığımız fəqət oradadır. Onun dışında azadlıqdan danışmağımız mənası yoxdur. Əsir bir millətin azadlıqdan danışmasının mənası yoxdur. Azadlıq yolu əsarətdə olduğu sürecədə azadlıq nəfidir. Gətirib indi zindanın bu tərəfinin qapısını məsələn biraz otomatik eləyin, pəncərəsini biraz genişliyə eləyin deyənlər bu millətin o azadlıq deyil. O gəlib o millətin zindanı olmasını elə bir növ rəsmiyyət verməkdir. Ona görə istəyirik qurtulaq, zindanları yıxmalıyıq, dövlətimizi qurmalıyıq, qurtuluşa getməliyik və o, dedi ki, istiqlaldan da başqa yol yoxdur. Qalanları hamısı aldatmaca, yalan, İran mənfəətlərini qorumaq, İran hakimiyyətini saxlamaq və milləti yaxatmaqla Fars hakimiyyətinə, işqalcı hakimiyyətinə bir cür zaman qazanmaqdır. Bir, birləşməliyik, bir təşkilat, təbii ki, bir təşkilat olmaq, təşkilatlanmalıyıq. Və nəhayət bir söz, bir yumruq öz dövlətimizi qurmağa və dövləti qurduqdan sonra təbii ki, o demokratik Azərbaycan dövlətini saxlaması, qurmasından daha da vacibdir. Bizim ona həm kifayət qədər iqtisadi qaynaqlarımız vardır, fiziki imkanlarımız vardır, keçmişdə sabiqəmiz vardır və heç bir şey... Bəziləri hətta o qədər gedirlər qabağa ki, deyirlər ki, Azərbaycan bağımsızlıq alsa su olmayacaq içməğa. Elə bir şey Azərbaycanın indi suyunu kəsiblər, veriblər Kürdistana, bunu Cümhuri İslami eləyir. Ki, bizim suyumuzu da kəsib verib Kürdistana. Elə bir şey, məsələn, bizə su başqa bir yerdən gəlir ki, ya məsələn, hətta ərəblərin başına elə bir dənə faciə gətiriblər ki, ərəb çıxır, deyir ki, alsın, nəftə aparın, bunun məsələn 5%-ni də verin ərəbə. Bunu salaqdır, bunun beyni işləmir, bunun beyni bir yerdə müşkülü vardır. Necə yəni mənim sərmayəmi aparasın, 5%-ni versin mənə? Bu sərmayə mənimdir. Azərbaycanına becərdilən, Azərbaycanda torpaq altından çıxan, Azərbaycanda torpaq üstündə olan, Azərbaycanda bütün varlıq, bütün sərmayə Azərbaycanlınındır. Necə yəni Fars aparsın, gətsin onun 5%-ni də versin Azərbaycanlıya? Məyəf Azərbaycanlının əli çolaqdır ki, bunu bacarmır. Məcəl Azərbaycanın ləyaqəti yoxdur. Məcəl Azərbaycanı eləyə bilməz ki, bu mədənədən istifadə eləsin. Azərbaycanın nəfti də var, qazı da var, gümüşü də var, qızılı da var, misli də var, mərməri də var, hər şey vardır. Bugün dünyanın 2000-ci mis sadır eləyən ölkəsidir, işqalda olsa da. Bəs bu bir belə varlığına bizi gətirib, öcür zəif eləyib Farsın, İranın əsarətində saxlamaq istəyənlər bu milləti yaxatmağa və milli mənfəətlərimizə deyil, Fars mənfəətlərinə, ərazi təmamiyyətə ərzini danışanlar, mən aşkarcasına, rostcasına deyirəm, çəkinməmiz yoxdur. Danışanlar Azərbaycan milli hərəkətinə, Azərbaycan milli mənfəətlərinə xaindirlər. Başqa bəhsi yoxdur. Hər kəsi İran təmamiyyət ərzisinə nə ad altında danışırsa, nə formada onu qorumaq istəyirsə, nə formada onu müdafiə edirsə, bu Azərbaycan mənfəətlərinə xəyanət edib, arxa çövürübdür. Azərbaycan millətinə xəyanət edib və arxa çövürübdür. Bizə Azərbaycan ərazi bütövlüyü, bizə Azərbaycan bağımsızlığı, Azərbaycan demokrasisi, Azərbaycan dövləti öndə gəlməlidir. Azərbaycanın mənfəətləri dünyanın hər yerində belədir. İlk Azərbaycanın mənfəətlərini qorumalıyıq. Onları qoruduqdan sonra başqa
insanların dünyada birçok çetinlik sorunlar vardı. Tabii ki biz de millet olarak, devlet olarak o devletlerle çiğin çiğine o sorunları halledilmeye de çalışacak. Buna göre de bizim şeffaf danışma, şeffaf müze ortalığa koymak için o gerekli şeraitin, gerekli yetişkinliğin olması lazımdı. Tabii ki bir nefer, ben İstiklal'a inanmasam İstiklal'dan danışabilmem, bu çok normaldi. Ona göre de biz düşüncede evvel şeffafiyete çatıp, inancıda şeffafiyete çatıp ve onu açık aydın çekinmeden, özümüzü eğer bu milletin evladı bilirse, eğer bu milletin fedaisi bilirse, eğer bu milletin menfaatlerine, bu toprağın kurtuluşu için savaşırsa onu çekinmeden koyacak. Canımızı da koyacak. Biz canımızı ve başımızı bu yolda koymuşuk. Bu bağımsızlık yolunda koymuşuk. Ve bunu da eleyecek, alacak. Bunu Fars eşitsin, Fars yancısı eşitsin, Azerbaycan düşmenleri eşitsin, dünya eşitsin. Biz Güney Azerbaycan müstakil devletini kuracağız. Bunu kuracağız. Hiçbir başka da yolu yoktur. Kesinlikle de kuracak. Ve buna şahit olacak. Hamınız da şahit olacaksınız. Çok sağ olun Sayın Obalı Bey. Ben teşekkür ederim bu fırsatı bize verdiğiniz için. Ben... Ve ayrıca da Sayın Salih Bey'den teşekkür ederim ve bütün izleyicilerden. Ve mikrofonu size bırakıyorum. Teşekkür çok teşekkür ederim Sayın Salih Bey. Bilirim ki biz vaxtımızdan çok geçmişik ama tüm televizyonda bazı söhbətler olundu. Biz de ben bazı meselelere... Herhalde münasibet bildirmeliyim. Bence o adamlar ki federalizm istiyorlar, Azerbaycan'ın meselesini İran'ın çerçevesinde halletmek istiyorlar, bir federal devlet çerçevesinde. Onların bir hissesi samimiyetle Azerbaycan'ı seven insanlardılar. Bence onlara en azı sahip etmeye kain demezdim. Ama bir iddianın tüm niyetleri bunların derdi halletmek. O taktiki götürüpler. Ama bazılarının Sayın Salih Bey, bazılarının niyeti o federalizm şuarı adı altında İran'ı korumaktır. Yani o yani üstünlük ona verilirse o Azerbaycan milletinin bile aleyhine gelir. Yani bu mənada ben demek isterdim. Yani elə bir sizin söz demek istediniz. Çünkü ben bir reportu vermeliyim. Buyurun. Ben demedim federalçılar. Tüm her ne adına diyende o federalizmle gelir onun içine o mənada dedi. Tamamiyet erzini, ben dedim tamamiyet erzini korumak isteyen her ne adda olursa olsun, yani onlara ki tamamiyet erzi İran mühümmüdür, onlar Azerbaycan'a haindirler. Yoksa eğer tamamiyet erzini təkid eləmirlərsa, yok. Demek her ne vaziyetlerse Azerbaycan'ın haklarını da savunurlarsa onlar o kategoriye yerleşmirler. Tamamiyet erzi İran'ı ne formada müdafiye edenler ben dedim. Çok sağ olun, çok teşekkürler. Yani aydınlık gelsin, tamam aydındır. Çok sağ olun. Ve bizim yine de tüm vaxtımız qutarır siyasi zindanların ben bir neçə yine de adlarını çekip danışacağız bu haqda. Doşembe günü biz Qərbi Azərbaycanda gedən hadiseler hakkında, Kürt məsələsi, İran'ın iqtisadi məsələsi hakkında söhbətimiz olacaq. Ola bilsin gələn həftə iki dəfə bu haqda söhbətimiz olsun. Ama Doşembe günü, yəni birinci gün bu haqda söhbətimiz olacaq. Seşembe günü, yəni ikinci gün Sayın Cavad Bəy İsmail Bəyli uzaqdan bir program aparacaq. Əliyar Bəy Səfərli ilə birlikdə onun yenicə yazıb və çap elədiyi kitabının haqqında, ümumiyyətlə Güney Azərbaycanın haqqında canlı verilişimiz olacaq. Hamınızı dəvət edirik bu iki verilişə. Çərşənbə günü yenə də mən qulluğunuzda olacağım Sayın Doktor, Profesör, bizim hörmətli tarixçimiz Firidun Bey Ağasoğlu ilə birlikdə olacaq və ondan sonraki günlərin də verilişlərini təyin edəcək. Gələn şənbə günü isə yenə də Azərbaycanın çıxış yolu haqqında söhbətimiz olacaq, açıq söhbətimiz olacaq. Bizimle olmanızı indidən xahiş edirik, dəvət edirik. Bildiyiniz kimi siyasi zindanlarımızdan Səid Mətinpur, Hüseyn Nəsiri indi illərdir biri ən azı, o birisi ikinci ilə keçdi zindandadır. Əli Rıza Fərşi və Sima Didarın durumu çox-çox ağırdır. Bildiyimiz qədər Əli Rıza Fərşini artıq ittilatdan zindana köçürdüklər. Siyamət Kuşeni bildiğimiz kadar yine de ittilatdan zindana köçürüpler, daşıyıplar. Eyyub Şirinin hakkında
bilgimiz çox-çox azdır. Yəni onun durumu çox-çox ağır və bildiyimiz qədər bəzi qohumlarını da, dostlarını da axtarırlar və ya tutmaq istəyirlər. Bildiyimiz qədər əgər yanlış deyilsə. Yenilikdə İranın Təbrizin məhkəməsində Qazi Bəyatın tərəfindən rəis şöbəyə 3 Dadgah İnqilabi Təbrizdən hökmlər verilib. 5 nəfər milli fəallarımızın haqqında hökm verilibdir. Rıza Əbri, Əli Hüseyin Təhmitən və İbrahim Fərətzadə, İbrahim Asmani və Hadi Murtaza. 5 zindaninin haqqında hökm verilibdir. Rıza Əbriyə 1 il zindan verilibdir. 4-ünə, öbürü 3-ünə, qalanlarının 3-ünə 6 ay zindan verilibdir. Və nəhayət birinə də 5 il təliqi zindan verilibdir. Bunların hamısının, heç birisinin günahı qanunda yoxdur. Amma İran da qanunsuz ölkələrdəndir. Özəlliklə onlar ki, Cumhur İslaminin çərçivəsində qanuni fəaliyyət eləmək istəyirlər. Mən istərdim elə onlar bu hökmlərə baxsınlar, görə bu zindana və zindan hökmü kəsilənlərin günahı nə idi İranın qanununda? Belə bir günah yoxdur ki, sən ana dilindən müdafiə eləyəsin. Bildiyimiz qədər bunların hələ hökmünə etiraz olunubdur. Dördünün vəkili, səhv eləmirəmsə, Nəği Məhmudi olmalıdır. Mən dəqiq bilmirəm, amma bu hökmdə o cür yazılıbdır. O cür yazılıbdırsa, demək odur. Əgər Nəği Məhmudi ilə də inşallah bu aralarda bir müsahibəzad olsa, bu haqda yəqin məlumat olar. Bizimki əlbəttə tanış dəyilik deyə müsahibəmiz ola bilməz, amma ayrılarının əgər tanışlığı olursa, yəqin ki, səhv eləmirəm, keçənlərdə Radio Fərdada da və ya radioların birində Nəği Məhmudinin müsahibəsi olmuşdu. Çox dəyərli milli mədəni zindanların haqqında müdafiə edən bir vəkildir. Və bunların etirazı bildiyimiz qədər hələ vəkilinin bəlkə də xəbəri yoxdur və ya varsa da bilmirik. Amma bu zindan, bu milli fəallarımızın ikisi də həm də həmçinin hələ əskərlikdədir, dövlət ordunun içindədir. Rıza Rəhmani Fər, dəyərli yazımız, yazarımız tarix haqqında yazdığı kitab, türklərin haqqında kitab da, kitabı da bizdə də vardı. Rıza Rəhmani Fər Niro İntizamidə polisdə olurdu, oradan onu çıxardıblar. Düşüncəsinə görə heç bir işdə görməyibdir. Sadəcə beynində keçən ana dillə məhəbbətinə görə heç bir təzahürata getməyib, şirkət eləməyib, heç nə eləməyib, amma düşüncəsinə görə onu da işdən çıxardıblar. Bir çox milli fəallarımızı məktəbdən uzaqlaşdırıblar, dərs olmaqdan məhrum eləyiblər və biz önümüzdəki həftədə bir ümumi kampaniya başlamaq fikrindəyik. Biz demirəm, yəni milli fəalların fikridir bu. Əgər istəsələr biz də televiziyondan elan eləyərik, siyasi zindanlarımızdan necə müdafiə eləyək? Bunun haqqında mən istərdim ki, gələcək həftə əgər fəallarımız istəyirsə bir veriliş qoyacaq. Əgər istəməsələr biz saxlayacaq. Təbii ki, bütün kampaniya onların tərəfindən olmalıdır. Biz sadəcə yaya bilərik. Bugün yenə də vaxtımızdan çox uzun da olsa keçdik. İndi 45 dəqiqə, 1 saata yaxındır ki, vaxtımızdan yubatmışıq. Bizimlə olduğunuz üçün mən istərdim çox-çox təşəkkür eləyəm hamınızdan. Bildiyimiz qədər Təbrizdə və İranın ayrı şəhərlərində də, hətta Fars məntəqələrində də bəzi televizyonun boş qaplarını yığışdırırlar. Biz bunu təxmin vururduq, onun üçün də hazırlığımız var və radionun da açılmasının səbəblərindən biri də budur. Ki, əgər televizyonun boş qaplarını yığışdırsalar, ən azı radiomuz da vardır əlimizdə, onun üçün bizim hər hansı birinin yarancılığımız yoxdur. Millətimizin səsini yaymağa çalışacağıq son imkanımızın daxilində. Mümkün qədər bu iki radio həm televizyon fəaliyyətlərinə devam edəcək. Mən bilirəm ki, bu verilişləri ki, başlamışıq, silsilə verilişlər yenə də bizə töhmət, yaman, ana-bacı yamanı yenə də deyiləcək. Amma biz ki, çəkiləndəyilik, o dostlarımız ki, fəaliyyətlərdən bəzən bu işlərə görə çəkinə bilirlər. Ümid edirik ki, onlar da çəkinməsinlər. Çünki rejimin son o əlaltıları yavaş-yavaş ifşa olmaqdadır. Mən ümid edirəm ki,
xaricdə oturub İranın qanunu çərçivəsində fəaliyyət eləmək niyyətində olanlar tez özlərinə gəlsinlər. Allah eləməməsə, bəlkə soyuq məmləkətdə yaşadıqları üçün bəlkə beyinlərinə biraz soyuq dəyibdir. Qızışsın biraz özlərinə gəlsinlər və əl-ayaqlarını ağıllı başlı yığışdırsınlar. İçəridəkilərə kömək eləyə bilmirlərsə, içəridəkiləri xaricdən İran Cümhuri İslaminin hakimiyyətinin altında qalmağa sövq verməsinlər. Elə olmasın ki, yəni özləri özlərini bundan artıq da biabır eləməsinlər. Mən elə qoyun və burada saxlayaq, çox oyana keçməyək. Amma ki, o çox özlərini, başlarını yekə görənlər, yaşlarını yekə görənlər hesablasınlar, görsünlər ki, nə iş görürlər. Niyə Cümhur İslaminin birdən-birə qanuni fəaliyyətlərinin çərçivəsində, qanunun çərçivəsində fəaliyyət eləmək üçün hələ daxili buraxın, xaricdəkiləri də təşviq edirlər ki, amandır, təzahürata getməyin, heç iş görməyin. Cümhur İslaminin mübarək, müqəddəs bayrağının altında biz hüquqlarımızı onların dediyinə görə alacağıq. Onların dediyi budur. İnsanın yaşı bizdən böyük olsa bir xəcalət çəkməyə də üzü olmalıdır. Hər halda əgər xəcalət çəkməyə üzü olmasa da millət onları xəcalətlərini çəkdirəcək, özlərinə çəkdirəcək. Bununla da biz sözümüzü feilən burada qutarırıq. Bir çox məsələlərin üstü açılmalıdır bu günlərdə. Bir çox məsələlərin üstü açılmalıdır. Bizimlə olduğunuz üçün sağ olun, salamat qalın, Günəş TV-nin qalın lütfən.